Dərsdən gəlib yüngülvari nahar edəndən sonra çarpayda uzanmışdım. Arzu da yanımdaydı. Baş ağrısı səbəbindən gecə yuxusuz qaldığına görə indi yatmışdı. Mən isə telefonda WhatsApp-a girmişdim. Amir adlı həmin oğlanın profilinə baxıb, görəsən yazınmı deyə düşünürdüm. Universitetdən evə qayıdarkən səkidə yıxılmağımdan və təsadüfən oradan keçən Amirlə bacısının mənə həkimə aparmalarından tam 5 gün ötürdü. 5 gün idi ki, səhərlər həkimin yazdığı və Amirin öz pulu ilə aptekdən alıb verdiyi B12 vitaminini qəbul edirdim. Halımda aşkar irəliləyiş vardı. Günlərlə kabusuma çevrilmiş qəfil baş dönməsi yoxa çıxmışdı. Özümü həyata yenidən qayıtmış kimi hiss edib sevinirdim. Amir ayrılarkən öz vizit kartını mənə verib demişdi ki, vitaminin qəbuluna başlayandan bir neçə gün sonra zəng vurub vəziyyətin barədə məlumat verim. Onu anlamaq olardı. Yad bir qızı çarəsiz halda küçədən götürüb bahalı klinikaya aparmış, işindən gücündən avar olaraq öz hesabına müayinədən keçirtdirmiş, üstəlik həkimin yazdığı vitamini də özü almışdı. Bütün bunlardan sonra etdiyi xeyirxahlığın nəticəsi ilə maraqlanması təbii idi. Yəni, oğlan bilmək istəyirdi ki, o halda həkimə apardığı qızın sonrakı taleyi necə oldu? Öldümü, qaldımı? Həkimin yazdığı vitaminin bir faydası oldu, yoxsa diaqnoz səhv qoyulubmuş? Bunlar öz yerində, amma qəlbimin dərinliyindən gələn bir səs, bütün qadınlara məxsus həssaslıq mənə deyirdi ki, Amir telefon nömrəsini mənə yalnız bu səbəbdən verməyib. Mənə qarşı laqeyd olmadığını, məndən xoşlandığını hiss etmişdim. Əgər belə idisə, mənlə tanışlığı davam etdirmək istəyirdi və vizit kartını da bu məqsədlə vermişdi. Görəsən, o səkidə mənim əvəzimə hansısa eybəcər və ya adi, sıradan bir qız yıxılıb qalsaydı, Amir ona da yardım edərdimi? Məsələn, mənim yerimə sürmə olsaydı. Düşündüm və belə qərara gəldim ki, etməzdi. Yəni, ən azı mənə etdiyi qədər etməzdi. Uzaqbaşı qızı maşına qoyub evinə aparar ya da bir dövlət xəstəxanasına verib öz iş gücünə gedərdi. Belə idisə, onda mən nə etməli idim? Bütün o xeyirxahlıqları məndən xoşlandığı üçün edən oğlanı yazmalı və ya zəng vurmalıydımmı? Niyə, nə səbəbə? Bu ciddi simalı oğlanın evli ya subay olduğunu da dəqiq bilmirdim. Ya da bəlkə nişanlıydı, ya istədiyi qız vardı. Qəribədir valla, bir centilmen kimi halımdan xəbər tutmaq üçün mənim telefon nömrəmi istəmək əvəzinə öz nömrəsini vermişdi. Bununla məni çətinə saldığını düşünmürdümü? Axı bir gənc qız üçün ilk dəfə hansısa oğlana zəng vurmaq heç asan iş deyildi. Bəlkə bununla məni sınayırdı. Bəlkə düşünürdü ki, mənim bu qızdan xoşum gəlib, vizit kartımı verim. Əgər zəng vursa, deməli o da mənə laqeyd deyil, sevdiyi filanı da yoxdur. Və belə olarsa çox gözəl. Yo, əgər əlaqə saxlamasa, deməli bu qıza heç baş qoşmağına dəyməz. Çünki ya sevdiyi var, ya da mənə qarşı o qədər laqeyddir ki, onun üçün bu qədər əziyyət çəkməyimə baxmayaraq, bir telefon zəngini belə çox görür. Ya da bəlkə Amir telefon nömrəmi etiqa xatirinə istəməmişdi. Bəlkə alicənablığından belə fikirləşmişdi ki, vizit kartımı verim, ülkər özü məsləhət bilsə zəng vurar, bilməsə yox. Nə bilim, valla, əslində burada problemə çevirəsi bir şey yox idi. WhatsApp-da bir neçə kəlmə yazıb halımın yaxşı olduğunu bildirəcək, mənə göstərmiş olduğu qayğıya görə bir daha təşəkkür edəcəkdim və salam. Amma digər ki, 5 gündür eyni şey düşünüb dursam da bir yana çıxa bilmirdim. Yazım yoxsa yazmayım. Qapının zəngi çalınanda qoynunda çabaladığım xəyal dəryasından çıxdım. Arzu ilə sürmə evdə idilər. Zərrini səhərlə işdən qayıdan vaxtı deyildi. Üzümü turşudaraq düşündüm ki, şaş gələn Sərhad yara amil olmasın, oturub onların uzun söhbətlərini dinləyəcək halda deyildim. Sürmədən səs çıxmadığını görəndən ikinci zəngdə sonra könülsüz qalxıb qapıya getdim. Gələn əlində gül buketi tutmuş 30 yaşlarında qarayanız bir qız idi. Qara saslarını oğlan sayağı kəstirmişdi. Çənəsində olan iri ətxalı qızın onsuz da fəxr etməli bir şey olmayan üzünü bir az da baxımsız edirdi. Üstəlik nə dırnaqlarını boyamış, nə də üzünə makiyaj etmişdi. Bir az gec də olsa onu tanıya bildim. Məhəllədəki marketin satıcısıydı. Bəni bir necə saniyə mənalı baxışlarla süzəndən sonra nəhayət səsini çıxardı. Salam, Arzunu çağıra bilərsiniz? Dinməcə yataq otağına qayıdıb Arzunu səslədim, amma o asanlıqla aylana bənzəmirdi. Yenidən qapıya getdim. Arzunun başı ağrıyırdı, yatıb dedim. Əlindəki gül buketini mənə uzatdı. Onda zəhmət olmasa duranda bunu ona verin, deyərsiniz Emil ilə gətirmişdi. Orxan göndərib. Buketi alarkən qızın sağ əlinin baş barmağı ilə şahidət barmağı arasında daha bir ətxalı diqqətimi cəlb etdi. Bu qara xal çənəsindəki ilə müqayisədə bir qədər kiçik idi. Yaxşı, verərəm, çox sağ olun, dedim.
Emilla sağollaşaraq getdi. Sağ olasan Arzu, kinayə ilə düşündüm. Bu Orxan hardan çıxdı? Deməli dünən bir, bugün iki. Sən də özün oğlan tapmısan? Bəs bunu bizdən niyə gizlətsən? Yaxşı deyiblər ki, suyun lala xanı, adamın yerə baxanı. Əksəri çoban yastığı və bir neçə qırmızı qızıl güldən ibarət buketi yataq otağına aparmaq istəyəndə sürmə əlində telefonu mətbəxtən çıxdı. Aa, bu gül hardandı? Orxan adlı bir oğlan Arzuya göndərib dedim. Orxan kimdi? Arzunun oğlanıdır. Nə vaxt tanış olublar? Bəxtəvər başın Arzunun. Sevgilisi ona gül göndərir. Gör heç ilkin mənə belə bir jest edər. Mədəniyyət deyilən şey yoxdur da bizimkində. Gül buketini əlimdən qapıb salona qaçanda arxasınca getməli oldum. Tələsik saçını hamarlayıb buketlə selfie çəkdi. Fotonu Instagram və WhatsApp-da paylaşaraq altından çox sağ ol ilkin sən çox sevirəm yazanda başımı bulayıb gülümsədim. İndi nə olacaq güya? Nə olacaq? Sürmə arıq çiyinlərini dartdı. Birincisi, özlərini qaldırıb dağ başına qoyan bəziləri yanıb töküləcəklər ki, gör ilkin sürməni nə qədər çox sevirmiş. İkincisi də ilkin fotonu görüb xəcalət çəkəcək, yadına düşəcək ki, sevdiyi qıza gül hədiyə etməlidir. İlkin adlı oğlanı uzun axtarışlardan sonra Instagramda yeni tapmışdı. Bir-iki dəfə şəhərdə görüşmüşdülər. Şəklini mən də görmüşdüm. Lovğalıq kimi çıxmasın, ömrümün sonuna kimi tək qalsam yenə beləsinin üzünə baxmazdım. Məncə düz eləmirsən, dedim. Belə çıxacaq ki, ilkindən gülü özün dilinlə istəyirsən. Halbuki bunu sən demədən etməlidir. Yəni, sənə gül hədiyə etmək öz içindən gəlməlidir. Yo, ola bilsin, sadəcə ağlına gəlmir. Mən də belə edirəm ki, ayılsın. İndiki oğlanları boş buraxsan, sənin üçün əllərini ciblərinə salmazlar. Sənin sevgilin olmayıb deyə belə şeylər bilməzsən. Əvvəl də dediyim kimi, sənin barədə Arzudan başqa kimsə bilmirdi. O cümlədən sürmə də. Oğlan yadıma düşəndə qanım qaraldı. Buketi götürüb mətbəxə apardım. Sənanı unutmağa çalışsam və buna qismən nail olsam da, onu hər xatırlayanda içimdə nifrət baş qaldırır, eyni zamanda ruhumu müthiş bir xof bürüyürdü. Bu xof bir zaman çəkib ona göndərdiyim, üzümün aydın göründüyü yarıçılpaq fotolarımla bağlıydı. Sənanın onları silib-silmədiyinə əmin deyildim. Fikirləşirdim ki, bu namərd insan fotoları kiməsə göstərər və ya sosial şəbəkələrdə paylaşa bilər. Əgər belə bir alçaqlıq etmiş olarsa, başıma nələr gələcəyini düşünməyə belə qorxurdum. Amma son aylar həmin xof mənə daha az-az gəlir, gələndə də ruhumu yalnız bir neçə saniyəlik zəlzələ kimi silkələyib çəkilirdi. Ömrümü inandırmağa çalışırdım, özümü inandırmağa çalışırdım ki, Sənan indiyə kimi fotolarımı yaymayıbsa bundan sonra da yaymaz. Sürmə az əvvəl yemək yediyi bulaşıq qabları süfrədə qoyub çıxmışdı. Gənc bir qız belə pinti və səliqəsiz necə ola bilirdi anlamırdım. Anamdan gördüyüm tərbiyəyə görə səliqəsizliyi başım götürmürdü. Amma bu mətbəxi tək başına təmiz saxlaya bilməzdim. Dörd qız bir mənzildə qalırdıq. Hər birimiz ayrı ailədən, ayrı-ayrı xasiyyətlərdə. Onlara qulluqçuluq eləyəsi deyil idim ki. Mən hər gün yunurdum. İsti havalarda tərləyəndə hətta bir gündə iki dəfə. Zərinlə Arzu da pis deyildilər. Heç olmasa öz bədənlərinin təmizliyi qayğısına qalırdılar. Amma bu sürmə, vay-vay, bədəninə həftədə 10 gündə bir dəfə su dəyirdi ya yox. Yağlı, tez kirlənən saçlarını hər həftə 2-3 dəfə yuyurdu. Adamların gözünə görünən saçları idi axı, bədəni görünmürdü. Oradan gələn iyrənc tər və kir qoxusunu bizim ətirlərimizlə örtbasdır etməyə çalışırdı. Qoxu gəlmişkən sizə bu sürmənin bir sirrini açacağım. Çarpayısının altında köhnə bir bel çantası vardı. Hər dəfə çimmək ya başını yumaq üçün vanna otağına gedəndə onu da özü ilə aparırdı. Çantada nə olduğu bizi maraqlandırsa da dərinə gedib soruşmurduq. Bir dəfə təsadüf elə gətirdi ki, sürmə çantası ilə bərabər vanna otağından çıxanda dərhal sonra oraya girməli oldum. Deyəsən, dişlərimi fırçalayacaqdım. İçəri girəndə məni elə üfunətli bir qoxu vurdu ki, onu sizə olduğu kimi anlada bilməyəcəm. Dözə bilməyib dərhal dəhlizə çıxdım. Bu nə idi, lahi? Bir müddət sonra Zərrin marağını boğa bilməyib onun çarpayısının altında gizlətdiyi çantasına baxmışdı. Orada nə olsa yaxşıdır. Sən demə bu sarsaq hər dəfə amama girəndə kirli alt paltarını çıxardıb çantaya qoyurmuş. Niyə? Vallah bilmirəm. Ola bilsin 2-3 aydan bir rayona gedəndə özü ilə aparıb anasına yudurdurmuş. Zərrin çantada gördüklərini Arzu ilə mənə bildirəndə birdən xatırladıq ki, indiyə kim bir dəfə də olsun sürmənin öz alt paltarını paltarı yuyan maşına atdığını və ya qurutmaq üçün ipdən asdığını görməmişik. Bir dəfə də səhər salona keçmişdim. Sürmə yataqdan yenicə qalxıb geyinirdi. Yatağın üstünü örtməyə macal tapmamış döşəyin orta hissəsindəki iri, sapsarı ləkə diqqətimi cəlb etdi. Amma siz sürmə xanımı geyinib keçinib şəhərə çıxanda görəsiz. Üz gözünü o qədər bəzək vurur, saslarını elə forma verir ki, elə ətirlənir ki, kənardan baxanda bunun həmin pinti qız olduğunu deməzsiniz.
Bir dəfə Zərrin dedi ki, yazıq İlkin bu qızla bəlkə də ailə quracaq. Amma onun necə pinti olduğundan xəbəri yoxdur. Arzu onun sözlərinə güldü. Dedi, güya İlkin özünədir. Düz deyirdi, o gedədən heç xoşum gəlmirdi. Balaca boy, arıq oğlan idi. Üz gözündən tülkülük yağırdı. Sürmənin aşırı pintiliyindən danışdım. Yaxşı cəhətlərini qeyd etməsəm insafsızlıq olar. Mehriban xasiyyəti vardı, sakit qızı idi. Yoldaşın dərdini dinləməyi bacarırdı. Nə deyim valla, insandı da. Arzu oyanıb mətbəxə gəldi. Əynində qırmızı güllü pijama vardı. Saçları pərişan halda çiyinlərinə dağılmışdı. Onu mənalı baxışlarla süzüb, nə oldu, başının ağrısı keçdi, deyə soruşdum. Hə, indi yaxşıyam, dedi və bu zaman gözü masanın üstündəki gül buketinə sataşdı. Bu hardandı? Orxan göndərib, eyhamlı səslə cavab verdim. Qızın yanaqları dərhal pörtdü. Orxan? Hə, marketdəki qara qız gətirmişdi, Emilla. Bunu eşidəndə gözləri sevincdən parlayan Arzu yaxınlaşıb buketi götürərək dərindən qoxladı. Sonra 2 litrlik bir bankanı su ilə doldurub gülü onun içinə qoydu. Hərəkətlərini maraqla izləyirdim. İşini bitirəndə, hələ bir də görüm, kimdir bu Orxan, deyə sual verdim. Niyə onunla xəbərim yoxdur? Mən sənanı səndən gizlətmişdim ki, sən də məni bunu məndən gizlədirsən. Gizlətmirəm, deyə qız başını yerlədi. 10 gün olar tanışıq, WhatsApp-da yazışırıq, bir dəfə də səssizə danışmışıq. Valla sənə deyəcəkdim. Necə tanış olmuşuz? Emil ilə işlədiyi marketdə dostlaşmışıq. Orxana nömrəmi o veribmiş, uzaq qohumludur. Belə tanışlıqları heç sevmirdim. Yəni, kimisə öz qız tanışını oğlan tanışına düzəltməsini. Heç də yaxşı səslənmir, elə deyilmi? Mənim fikrimcə, bu məsələdə düzəldən şəxs daha çox öz mənafeyini güdür. Əhəd əmi qızının mənə etibar etmişdi. Arzudan cəmi bir yaş böyük olsam da, ona düzgün yol göstərməyi, həyat yolunda büdürəməsinə mani olmağa özümə borc bilirdim. Ən azı Əhəd əminin xatirinə. Özüm sənan məsələsində hər dəfə möhkəm büdürəmişdim. Bir dəfə möhkəm büdürəmişdim. Hələ çox şükür ki, sadəcə büdürədim, yıxılıb ayağımı sındıraraq ömürlük şikəst qalmadım. İndi mənə elə gəlirdi ki, artıq sevgi məsələlərində oğlanları tanımaqda az çox təcrübəm var. Hə, bu düzəltmə tanış etmə işlərini çox sevmirdim. Hazır ki, düşüncəm belə idi ki, birincisi, müasir dünya görüşlü ağıllı qız özünə oğlan tapmağa, ailə qurmağa tələsməməli, azı 25 yaşa kimi gözləməlidir. İkincisi, ümumiyyətlə oğlan axtarmamalıdır. Yüksək təhsil almalı, öz ayaqları üstünə dura bilməsi üçün ixtisası üzrə işləməli, cəmiyyətin mədəni təbəqəsinə daxil olaraq sosiallaşmalıdır. Çox mütaliə etməklə dünya görüşünü artırmalı, müxtəlif tərəqqipərvər birliklərə üzv olmalı, kitab və digər incəsənət sərgilərinə, yazıçıların imza saatlarına, konsertlərə, teatrlara getməli, bir sözlə elitar toplumun içində olmalıdır. Əgər belə edərsə, çox sayda mədəni zəkalı oğlan tanışları olar və gələcəkdə onu xoşbəxt edə biləcək şəxsi elə onların içindən seçər. Belə düşünsəm də, 19 yaşlı kəndçimin gözlərində xoşbəxtlik parıltısı yaradan Orxan adlı o oğlanın necə adam olması məni yaman maraqlandırırdı. Necə oğlandı, nə işlə məşğuldur, deyə soruşdum. Sanki bayaqdan bu sualı gözləyirdi, həvəslə dilləndi. Məncə çox yaxşı oğlandı, ağıllı, tərbiyəli, ali təhsili var, işi də Türkiyə ilə əlaqəlidir, oraya gedib gəlir. Hiss edirəm ki, mənə qarşı fikri ciddidir. Gül göndərəcəyini bilmirdim. Gərək zəng vurub minnətdarlıq edim. Açıq aşkar görünürdü ki, otaq yoldaşım oğlana hələ tam vurulmasa da vurulmaq üzrədir. Ondan danışdıqca gözləri alışıb yanır. İçimdə onu belə xoşbəxt edən oğlanı görmək kimi güclü bir istək yarandı. Şəkli var səndə? Var, deyə sevinəcək telefonunu açıb mənə bir foto göstərdi. 25 yaşlarında kifayət qədər uca boylu, idmançı, görkəmli bir oğlan Nissan markalı avtomobilə söykənib dayanmışdı. Onun yaraşıqlı oğlan olduğunu özlüyümdə etiraf etdim və qeyri-ixtiyar olaraq bunu dərhal dilimə gətirdim. Yaraşıqlı oğlandır. Hə, çox, coşqunluqla səslənən Arzu mənə Orxanın daha 2 fotosunu göstərdi. Onların birində oğlan dənizin sahilində oturmuşdu, əynində cins şal var və qara rəngli dəri gödəkçə vardı. Digərində isə masa arxasında çay içirdi. Mən asla paxıl deyiləm. Üstəlik o vaxt Sənanla bağlı içimdə bu qıza qarşı xoşa gəlməz hisslər yaransa da, hər halda yeni kənddən idik, həmişə hörmətini saxladığım əminin qızı idi. Eyni zamanda çox müsbət cəhətləri vardı. Bütün bunlara görə təbii ki, xoşbəxtliyini istəyirdim. Lakin necə olmasa mən də qadınam. Tanrı bu cinsi yaradarkən hər birinin verdiyi qısqanclıqdan bir azcıq mənə də vermişdi. Emilla ona sənin şəklini göstərmişdi, deyə soruşdum. Hə, dedi, şəklimi göstərib, o da bəyəndiyi üçün nömrəmi istəyib. Sənə yazan kimi dərhal cavab verdin? Yo, cavab yazmayacaqdım. Emilla mənlə danışdı, Orxanı çox təriflədi. Xahiş etdi ki, ona bir-birimizi tanımağımız üçün şans verim. Və sən də dərhal bu şansı verdin. Arzu yenə pörtdü. Emilla fotosunu göstərmişdi. Gördüm, pis oğlana oxşamır. Emillanın xatirinə cavab verdim.
Nə deyirəm? Nəhayət bu məsələyə fikrimi bildirdim. Yolunuz açıq olsun, amma yenə də diqqətli ol, məndən nəsə gizlətmə. Yaxşı ölüş, deyə boynumu qucaqlayaraq üzümdən öpdü. Amma bunu hələlik kənddə heç kim bilməsin, yaxşı? Arxayın ol, heç kəsə demərəm. Yataq otağına keçərək adətim üzrə üzü üstə çarpayıya uzandım. Təsadüfi tanışlıqlara etibar etməsəm də, mənə elə gəlirdi ki, Arzunun sevgi məsələsində bəxti gətirib. Oğlan həqiqətən yaxşı oğlana oxşuyurdu. Arzu isə dediyim kimi heç də pis qız deyildi. Kim bilir, bəlkə də bu cütlüyün hazırki yaxınlığında gələcəyin gözəl, bəxtəvər bir ailəsinin təməli qoyulmaqdaydı. Nə deyə bilərdim, istəməyənin gözü çıxsın. Təki xoşbəxt olsunlar. Telefonu əlimə alıb Amirin WhatsApp-ındakı profilinə girdim. Yazdım, yoxsa yazmayım. Yazmağa utanırdım. Düşünürdüm ki, 5 gün əvvəl mənə, özünün dediyi kimi insanlıq xatirinə yaxşılıq edən, həkimi aparan, sonra müalicənin nəticəsindən xəbər tutmaq üçün vizit kartını verən Amirindi. Bəlkə də bütün bunları unudub. Belə də ona yazıb halımı bildirməyim yüngüllük olmazdı mı? İçimdəki başqa bir duyğu isə deyirdi ki, yox Ülkər, sən ona yazmalısan. Çünki vizit kartını sənə Amir özü verib və ona əhvalatın necəliyi barədə məlumatlandırmağı xahiş edib. Əgər bunu etməsən, sayğısızlıq göstərmiş olacaqsan və belə olacaq ki, etdiyi yaxşılığı sıradan bir şey hesab edərək unutmusan. Əslində isə mən o günü heç unutmamışdım və unuda da bilməzdim. Mehriban qardaş bacı ilə keçirdiyim o saatları xatırlayanda üzümə qeyri-ixtiyari təbəssüm gəlirdi. Onlar mənə indiyə kimi kimsədən görmədiyim qayğını göstərmişdilər. Yadıma 8-ci sinifdə oxuyarkən soyuqlamağım düşdü. Payız idi. İntizar müəllimi ilə söhbət etmək üçün onun kiraya qaldığı evə getmişdim. Qaydanda məni möhkəm yağış tutdu. Başdan ayağa su içində idim. Düşdüyüm halımı görəndə anam məni danladı. Etiqad başıma bir şillə vurdu. Kənan ələ saldı. Atam evdə deyildi. Axşam gəldi. Qızdırmam qalxmış halda yatağa uzanmışdım. Az qaldı mənə elə yataqdaca döysün. Öl, canın çıxsın, dedi. İt kimi qapılarda sürənəndə belə olar. Yorğanı başıma çəkib ağladım. İndi birdən mən elə gəldi ki, Amir də, Ayşən də ən doğma adamlarımdır və indi Amirə yazmasam, onları həmişəlik itirəcəm. Nə yazacağımı 5 gün ərzində azı 100 dəfə beynimdən keçirmişdim. Ona görə də ilk mesajı yazmaq çətin olmadı. Salam Amir bəy, yazan Ülkərdi. Demişdiniz ki, bir neçə gün sonra vəziyyətim barədə sizə məlumat verim. 5 gündür həkimin yazdığı vitamini qəbul edirəm. Artıq başımın ərlənməsindən əsər əlamət qalmayıb. Getdikcə daha da yaxşılaşıram. O gün mənə göstərdiyiniz qayğıya görə sizə bir daha dərin təşəkkürümü bildirirəm. Allah 1000 qat əvəzini versin. Xahiş edirəm Ayşən xanıma məndən salam söyləyin. Mesajı göndərəndən sonra içimi səbəbini bilmədiyim bir təlatüm bürüdü. Gözlərimi ekrana zilləyib oxundu işarəsini gözləyirdim. Nəhayət Amir mesajımı gördü. Sonra WhatsApp-dan çıxdı və bir dəqiqə sonra ondan zəng gəldi. Dərhal sıçrayıb yataqda oturaraq telefonu açdım. Salam Ülkər. Oğlanın xatirimdə ciddi və bir qədər sərt kimi qalan səsində indi xoş mülayimlik vardı. Həm də birbaşa sənə keçərək mənə adımla müraciət etmişdi. Bu heç də xətrimə dəymədi. Sən hər halda məndən neçə yaş böyüyüydü. Salam dedim. Yaxşı olmağına çox sevindim. Sağ ol ki, yazıb məlumat verdin. Neçə gündür sənə görə narahat idiq. Hətta dünən Ayşən dedi ki, gərək Ülkərin telefon nömrəsini götürəydim. Çox sağ olsun Ayşən xanım, o necədir? Yaxşıdır, sən sağlığına işləndə lap yaxşı olacaq. Tanrı köməyi olsun. Yaxşı Ülkər, daha sən çox narahat etməyim. Əsas odur sağaldığını öyrəndim. Yoxsa həqiqətən narahat idiq. Özünə yaxşı bax. Vitaminlər də 20 günün sonunda kimi iç, laqeydlik eləmə. Yox, eləmərəm, axıra kimi içəcəm. Çox sağ ol. Sağ olun. Amir telefonu qapadı və qısa olmasına baxmayaraq mənə əməlli başlı utandırıb tərlədən söhbətimiz belə bitdi. Telefonu yanıma qoyub uzandım. Məni birdən-birə müəmmalı bir kədər hissi bürüdü. Yəni elə bu, danışıb əhvalımın necəliyini bildirdim və hər şey bitdi. Daha onunla heç vaxt danışmayacaq. Yersiz fikirlərimə görə özümü məzəmmət etdim. Bəs nə olmalıydı, başqa nə gözləyirdin? Küçədə yıxılıb qalmışdın, oğlan sənə həkimə apardı, dərman aldı, nəticəni öyrənmək üçün sənə vizit kartını verdi. Xahiş etdi ki, zəng vurub onu halından xəbərdar edəsən. Sən də yazıb yaxşılaşdığını bildirdin. Oğlan etdiyi yardımın hədər getmədiyini öyrənib sevindi. Hər şey burada bitməli deyildi mi? Əlbəttə bitməli idi. Deməli, bitməli idi və bitdi. Yaxşı, əgər belədirsə, bəs mənim gözlərim niyə dolmuşdu? Niyə ağlamaq istəyirdim? Bazar günü idi. Arzu ilə birlikdə şəhər parklarının birində keçirilən kitab sərgisinə getmişdik. Bu böyük tədbirə məxsusi hazırlaşmışdım. Əynimdə dizdən yuxarı qara yubka, mavi köynək və zərinin bir neçə saatlığa verdiyi qəhvəyi rəngli bağlı gödəkçə vardı.
Saçlarım da cəzbedici bir formada elə zərrini düzəltmişdi. Əslində bura gəlməkdə əsas məqsədim sevimli yazışımı təkrar görmək, yenicə oxuyub bitirdiyim axırıncı kitabını imzalatmaq idi. Amirlə telefonda danışdığımız o gündən 2 həftəyə yaxın vaxt keçirdi. Ondan sonra aramızda heç bir əlaqə olmamışdı və mən daha bunu gözləmirdim də. Düzdür, neçə gün yaman darıxdım. Amirdən mesaj və ya telefon zəngi gözlədim. Bəzən özüm yazmaq istəsəm də bacarmadım. Amma artıq bunlar arxada qalmışdı. Belə çıxırdı ki, onunla bacısı Ayşənin böyük xeyirxahlıq göstərərək məni klinikaya aparmaları xəyalımda xoş bir xatirə kimi yaşayacaqdı və salam. Sərginin qurulduğu əraziyə daxil olan kimi Teas Press nəşriyyat evinin cuşəsi qarşısında böyük qələbəliyi görüb birbaş oraya yaxınlaşdıq. Adamları yarıb irəli keçəndə masa arxasında əyləşmiş sevimli yazıcımı gördüm. Oxucular növbə ilə ona yaxınlaşıb kitabı imzaladır, xatirə fotosu çəkdirirdilər. Nəhayət növbə mənə çatandı irəli yeriyib alternativ əməliyyat kitabını qarşısına qoydum. Vətən müharibəsi iştirakçılarına əsr olunmuş bu romanın təsirindən hələ uzun illər çıxa bilməyəcəkdim. Yazıcı kitabın üz qabığını açıb üzümə baxmadan adınız deyə soruşdu. Ülkər dedim. Ya adımı xatırladı, ya da bir qədər xarakterik olan titrək səsimi. Başını qaldırıb məni mehriban nəzərlərlə süzdü. Ürkən, necəsən? Çox sağ olun, yaxşıyam, dedim. Məni tanıması bir bilsəniz qəlbimi necə qürurlandırmışdı. Oraya toplaşmış bütün oxucuların gözü məndə idi. Özümü itirdiyim üçün heç bir ehtiyac olmadan hamar saçlarımı əlimlə durmadan arxaya doğru itələyirdim. İmzalanmış kitabımı götürüb adamların arasından keçərək açıqlığa çıxdım. Arzu məni burada gözləyirdi. Kitabın öz qabığını qaldırıb avtoqrafa baxdım. Gözəl qızım Ülkərə. Buradakı qızım ifadəsi yazışımın nəzərində daha artıq doğmalaşdırdısa, gözəl sözü məni göylərə qaldırdı. Deməli, belə bir insan da məni gözəl hesab edir, deyə düşünüb, özümü lovğalanmaqdan saxlaya bilmədim. Arzu keçirdiyim bu hallara qarşı biganə idi. İşim bitdisə gedək, dedi. Amma mən imza saatının axırına kimi burada dayanmaq, imkan tapsam yazışımla söhbət etmək istəyirdim. Bir saat sonra o deyəsən yoruldu. Ayağa qalxıb masadan ayrılaraq bir qədər kənardakı iri gül kollarına tərəf getdi. Bu zaman rəsmi Instagram səhifəsində bir neçə dəfə suallarıma cavab vermiş hicablı köməkçisi də sanki can güdəniymiş kimi onu tək buraxmadı. Onlara doğru yerisəm də 5-6 metr qalmış dayandım. Daha irəli getməyə cəsarət etmədim. Yazıcı siqaret yandırmışdı. Nəsə danışır, köməkçisi onu dinləyirdi. Bu zaman gözü mənə sataşdı. Ülkər, uzaqda niyə dayanırsan? Gəl bura. Dərhal yaxınlaşdım. Dərslərin necə gedir, deyə soruşdu. Yaxşı gedir, dedim. İndi neçənci kursdasan? Üçüncü. Azərbaycan Dili və Ədəbiyyatı Fakültəsi? Bəli. Adətən çoxlarına sərt görünən simasında təbəssüm göründü. Azad Dovşan balası necədir? Hələ meşədə qaçıb oynayır? Bəli, mən də gülümsədim. Vəhşi heyvanlara rast gəlməsə, yəqin kəmişəli olacaq. Ümid edirəm ki, rast gəlməyəcək. Bunu deyəndən sonra yenidən imza masasına doğru getdi və məni daha onunla söhbət edə bilməyəcəyimi anlayaraq arzunun evə qayıtmaq tələbi ilə razılaşdım. Məhəllənin girişində avtobusdan düşəndə günortadan xeyli keçdiyi üçün hər ikimiz acmışdıq. Mənim təklifimlə hərəmiz özümüzə bir dönər aldıq ki, aparıb evdə yeyək. Çünki ikimizin də xörək bişirməyə həvəsimiz yox idi. Məhəlləyə yenicə ayaq basmışdıq ki, arzu birdən dayandı. Ülkər, gəl burada yeyib evə sonra gedək. Niyə? Deyə təəccübləndim. Sürmə dönəri görən kimi deyəcək mənə də verin. Əslində doğru deyirdi. Sürmə əlimizdə dönəri görərsə, utanıb çəkinmədən mütləq istəyəcək. Arzu verməsə də mən məcbur olub payımı onunla bölüşəcəkdim. Gülə-gülə razılaşdım. Elə orada avtobus dayanacağının yan tərəfində yeməyə başlayırdıq ki, birdən gözüm taksisinə söykənib dayanmış Al Əhmədə sataşdı. 45-50 yaşlarında başının çox hissəsi dazlaşmış bu kişi mənə həmişək kimi şor göz baxışlarla süzməkdə idi. Sürdüyü taksiyə yalnız bircə dəfə oturmuş, adını da ondan öyrənmişdim. Bir neçə ay bundan əvvəl səhər yuxudan gec ayılmışdım. Dərsə gecikməkdən qorxaraq adətən həmişə maşının məhəllənin girişində saxlayıb müştəri gözləyən bu kişiyə yaxınlaşdım. Gedəcəyim yeri deyib onu oraya neçəyə aparacağını soruşanda məni marketdən mal alan müştəri gözü ilə süzərək "Əyləş gözəl, nə imkanın çatırsa onu da verərsən," dedi. Keçib arxada oturdum. Maşın yerindən tərpənən kimi məni sorğu-suala tutdu. Gözü də yol boyu güzgüdəydi. Oradan mənə baxırdı. Mədəniyyətsizlik olmasın deyə atam yaşında kişinin suallarını cavabsız buraxmırdım. Amma söhbətin axırı başqa məcraya düşəndə susmalı oldum. O isə elə hey danışırdı. Evli ya nişanlı olub olmadığımı soruşdu. Əks cavab alanda yaxşı edirsən deyərək indiki oğlanların vəfasızlıqdan danışdı. Evlənənlərin çoxunun boşandığını qeyd etdi və bir ağsaqqal kimi məsləhət gördü ki, ən yaxşı gənclik illərində özün üçün yaşayıb,
həyatın hər ləzzətini dadmaqdır. Sonra özü barədə söhbətə keçdi, arvadının və uşaqlarının nankorluğundan girəyləndi və arada mənə ustalıqla çatdırdı ki, Qara-Qara ev metrosu yaxınlığında boş mənzili var. Kürü töküm sənin bu daz başına. Utanıb ölmür, qızı yaşında birinə görə nə təklif edir. Yaxşı ki, çatdıq və canım kişinin mədə bulandıran şor göz baxışlarından, eyhamlı atmacalarından qurtardı. Yerə inərkən telefon nömrəsini bildirərək, adım Aləhməddir, yaz, nömrəm səndə qalsın, istər gecə, istər gündüz, maşın lazım olsa zəng elə blokunuzun qabağına gəlim, desə də əhəmiyyət verməyib uzaqlaşdım. Ondan sonra hər dəfə məhəllənin girişində rastlaşanda gözləri ilə məni yeyən Aləhmədin yaxınlığından keçməməyə çalışırdım. Bəzən məhəllədən tək çıxanda gəl hara istəyirsən aparım deyirdi və mən ya susaraq ya da başımı bulayaraq təklifini rədd edirdim. İndi də həmişəki xoşa gəlməz baxışlarını mənə zilləmişdi. Bunu görəndə Arzuya, gəl biraz evə tərəf gedək, dedim. Düz bizim blokun qapısına doğru uzanan dar asfalt yolla gedib, dönərlərimizi rahat yemək üçün yolun sağındakı şam ağaclarının arasına girdik. Adını bilmədiyimiz qoca göyə ərti satan arvad həmişəki kimi yolun o biri tərəfində taxta qutunun üstündə oturmuşdu. Şah xanım arvad da yanındaydı. Göyərti satan qarının yaz-qış bilmədən həmin bu yerdə taxta qutunun üstündə oturmasını anlamaq çətin deyildi. Hər gün səhər tezdən göyərtini hardansa ucuz alıb məhəllədə bağa satmaqla çörək pulunu çıxarırdı. Bəs Şah xanım, bizim binada yaşayan sözbaz peşəsi onun bunun işinə burnunu soxmaq olan bu arvad, bütün günü göyərti satanın yanında dayanıb gəlib gedənlərə baxmaqla nə qazanırdı görəsən. Məhəllənin girişi tərəfdən gələn iki gənc qız göyərti satanla dedikodu yoldaşının qarşısından yenicə ötmüşdü ki, Şah xanım qısa yubqalı sarsaç qızın arxasınca baxaraq, onun ətəyindən bir az kəs tumanın görünsündə, deyə ucadan səsləndi. Qızlar bir anlıq arxaya boylanıb yenidən yollarına davam etdilər və bu zaman göyərti satan başını mənalı tərzdə bulayıb mızıldandı. Daha qızlarda nə abır qalıb nə həya. Arzu ilə ikimiz birdən pıqqıldadıq və tez arxamızı onlara tərəf çevirdik ki, gülməyimizi görməsinlər. Bir ay əvvəl dizləri sökük cins şalvarla işdən gələn zərrinin bu cütlük barədə dediklərini xatırlamışdıq. Şah xanım qızın şalvarını o sökükdən birini də ortaya qoydur deyə irad bildirəndə, göyərti satan qarı eynən indicə eşitdiyimiz sözləri deyibmiş. Daha qızlarda nə abır qalıb nə həya. Dönərləri yeyib bitirən kimi evə tələsdik. Zərrin mətbəxtə qab-qacaq yuyurdu, sürmək isə boşqaba doğradığı kalbasanı yenicə içəri ötürməyə başlamışdı. Bizi görəndə bir qarşısındakı kalbasalara bir bizə baxıb, açsınız deyə soruşdu. Yo, yolda dönər alıb yedik, dedim. Qızın o saat ağzı sulandı. Oy, mən də dönər istədim. Arzuya gizlincə göz vuraraq paltarımı dəyişmək üçün yatağı otağına keçdim. Amma soyunmağa imkan tapmamış telefonuma adsız nömrədən zəng gəldi. Tərəddüdlə açdım. Alo, Ülkərcüm, salam. Məlahətli qadın səs tanış gəlsə də tanımadım. Salam. Ayşəndir, necəsən, hardasan? Sevinmədim desəm yalan olar. Həm sevindim, həm də həyəcanlandım. Aa, Ayşən xanım, çox sağ olun, yaxşıyam, siz necəsiz? Mən də şükür yaxşıyam, dedi və bayaq verdiyi ikinci sualı təkrarladı. Haradasan? Evdəyəm. Çox gözəl, Amirlə buradan keçirdik, dedim bir sənə baş çəkim görüm necəsən. Gözümlə görməsəm yaxşı olmağına inanmaram. Qaqaşım da sağ olsun, qəlbimi qırmadı. Heyrətimi gizlədə bilmədim. Nə danışırsınız, siz indi hardasınız ki? O gün klinikadan qaydanda səni maşından düşürdüyümüz yerdəyik. Uzaqdan binanızı görürəm. Müsaitdirsə blokun və mənzilin nömrəsində gələk. Hə, hazırlıqsız yaxalanan adamlar kimi özümü necə itirmişdimsə, nə deyəcəyimi bilmirdim. Qeyri ixtiyarı cavab verdim. Birinci blok 6-cı mərtəbə, mənzil 17. Aha, 15 dəqiqəyə oradayıq. Heç məndən cavab da gözləmədən telefonu qapadı. Yerimdə donub qalmışdım. Həmin yerdən bizim evə bir dəqiqəlik yolu idi. Əgər Ayşən 15 dəqiqəyə gələcəklərini deyirdisə, yəqin nə salmaq üçün yaxındakı supermarketə girəcəkdilər. Axı onlar bura niyə gəlirdilər? Doğrudan Ayşən məni öz gözləri ilə görüb müalicədən sonra yaxşılaşdığımı əmin olmaq istəyirdi. Bu biraz qeyri-etik deyildimi? Yəni, həkim müayinəsindən keçirib vitamin aldığı adama bunu xatırlatmaq etdiyin yaxşılığı başına qalxmaq kimi çıxmırdı mı? Əslində elə çıxırdı, amma Ayşənlə qardaşı o cür insanlara bənzəmirdilər axı. Bəs əgər halımın necəliyini söhbəti onlara məni görməsi üçün bir bəhanə idisə, ola bilərdi. Amma onlar mən niyə görmək istəsinlər ki? Əslində məsələnin nə yerdə olduğunu duysam da, bunu özümə etiraf etməkdən qaçındım. Çünki kiminləsə tezliklə ailə qurmaq fikrim yox idi. Həm də belə tanımadan, sevmədən, sadəcə kimlərinsə müştəri düşməyi ilə ailə qurmağa heç qəbul etməzdim. Hələ orasını demirəm ki, sən andan sonra bütün oğlanlara qarşı içimdə bir inamsızlıq yaranmışdı.
Birdən ayıldım ki, dəqiqələr gedir, mən isə yataq otağında dayanıb durmuşam. İldırım sürəti ilə mətbəxə şığıdım. Qızlar, mənim qonaqlarım gəlir, 5-6 dəqiqəyə burada olacaqlar. Ay qız, biraz yavaş, elə bildim zəlzələdir. Zərrin səsini qaldırdı. Kimdi qonaqların? O gün məni klinikaya aparan qızla qardaşı. Hə, onlar bura niyə gəlirlər ki? Hardan bilim, qız indi zəng etdi ki, evinizin yanındayıq. Hə, sürmənin gözləri bərəldi. İndi sanki doğrudan da zəlzələ qabağa həyəcan siqnalı verilmişdi. Dördümüz ələyağa düşüb ora buraya qaçışmağa başladıq. Zərrin əlindəki qabları tələsik yuyub yerinə qoyaraq əynindəki cırıq idman şalvarını dəyişmək üçün salona yürüdü. Arzu mətbəxtdə səpələnmiş kitab dəftərlərini qoltuğuna yığıb yataq otağımıza apardı. Sürmə daha bir kolbasa dilimini ağzına basıb digərlərinin soyuducuya qoyaraq süfrəni silməyə başladı. Mən sərgidən gəldiyim geyimdəydim. Onu dəyişməyə ehtiyac yox idi, amma birdən yadıma düşdü ki, yuyub quruması üçün balkona asılan paltarların arasında bikinilərim də var. Gedib onları götürərək yataq otağındakı dolabıma basdım. Düşündüm ki, yataq otağına girməzlər, amma hər ehtimala qarşı yatağımı hamarladım. Yataq örtüsü də yox, onsuz da yox idi. Yenidən mətbəxə qayıtdım və bu zaman küncdəki zibil qutusunun yanında qoyulmuş plastik torba diqqətimi cəlb etdi. Götürüb açanda burnuma üfunət qoxusu gəldi. Aman tanrım, başı batmış sürmə qanlı bezlərini torbaya yığaraq mətbəxə qoymuşdu. Bəli, bu iyrənc hərəkət yalnız ondan çıxa bilərdi. Mən şəxsən aybaşı dövründə yığılan bezləri tualetdəki 10 litrlik plastik su qabının arxasında gizlədir və müddət tamam olanda özüm gizincə aparıb həyətdəki zibil qutusuna tulluyordum. Zərrinlə Arzu bezlərini ya tualetdəki, ya da vana otağındakı zibil qutusuna atırdılar. Düzdür, bir dəfə Arzunun öz bezini mətbəxin zibil qutusuna atdığını görmüşdüm. Amma mənim iradımdan sonra daha ilə qələt eləmədi. Amma sürmə, bu qıza nə sönzün, nə danlağın təsiri yox idi. Öz zibilini hara gəldi tulluyurdu. Sanki burada qulluqçusu vardı, tökdüklərini yığacıydı. Birdən bu torba gözümə sataşmasaydı və Amir Layişən onu görüb içindəkilərin nə olduğunu anlasaydılar. Bunu düşünəndə başım necə xarab oldusa, bütün gücümlə bağırdım. Sürmə! Qız salondan yürüb gəldi. Nədə ay qız, ilan vurdu səni. Kaş ilan səni vursun, canımız səndən bir dəfəlik qurtulsun. Dedim və torbanı göstərdim. Bu nədir, necə dəfə sənə demişik ki, mətbəxə belə şey gətirmək olmaz. Nə olub, ayılıb torbanı götürərək mızıldandı. Zibil qutusunu boşaldıb atmağa aparanda bunu da aparacaqdım da. Sonra torbanı özü ilə salona apardı. Kim bilir, ya döşəyinin altında gizlətdi, ya da çarpayısının altındakı bel çantasında. Çaydanı su ilə doldurub qazın üstünə qoyanda çayla içməyə heç nəyimin olmadığını xatırlayıb, yamanca dilxor oldum. Zərrindən xahiş etdim ki, əgər konfeti qalıbsa mənə biraz borç versin. Sağ olsun, öz dolabından bir qoşa ovuc konfet götürüb qənd qabıya tökdü. Və bununla kifayətlənməyib qonaqlarımın qarşısına qoymaq üçün mənə iki təmiz fincan da verdi. Mənzilin zəngi çalınanda qapını açmağa özüm getdim. Ürəyim sürətlə döyünür, qəribə müəmmalı hisslər keçirirdim. Özümü aldatmağa çalışdım ki, iki tanışım xəstəliyimə görə mənə baş çəkməyə gəlib və burada qeyri-adi heç nə yoxdur. Bu düşüncə ilə qapını açıb bacardığım qədər yüksək iltifatla xoş gəlmisiniz dedim. Amirin əynində tünd göy kostyum vardı, bəyaz rəngli köynək geyinmiş, qırmızı qalstuk taxmışdı. Bacısı isə üzərində tünd mixəyi gülləri olan qəhvəyi rəngli dondaydı. Amirin əlindəki gül buketi ilə Ayşənin qoltuğundakı konfet qutusunu görəndə lap çaşbaş qaldım. Oğlan çaşqınlığıma məhəl qoymadan mənə gülər üzlə əl uzatdı. Bacısı isə çoxdan görmədiyi doğma adamı kimi qucaqlayıb öpdü. Mənim dəvətimlə mətbəxə keçdik, onları salona da apara bilərdim, amma qorxurdum ki, sürmənin yatağından gələn pis qoxunu duya bilərlər. Mənzil yoldaşlarımın üçü də mətbəxdə idi. Gələnlərə xüsusi maraqla baxırdılar. Ağ zambaqlardan ibarət buketi Amirdən alıb təşəkkür edərək alçaq mətbəx dolablarından birinin üstünə qoydum. Konfet qutusunu isə artıq Ayşən özü süfrəyə qoymuşdu və indi mətbəxin hər künc bucağına diqqətlə göz gəzdirməkdə idi. Qonaqlarımla mən masanın arxasında oturduq. Yoldaşlarım isə pəncərənin qarşısında ayaq üstə qaldılar. İndi özünü necə hiss edirsən, Ülkər? Söhbətə Amir başladı. Çox sağ olun, yaxşıyam, dedim. Vitamin qəbulundan bitməsindən iki gün qalıb, hə? Bəli, amma indidən özümü normal hiss edirəm. Daha da yaxşı olacaqsan. Bu zaman Ayşən boğazını ağrıdaraq dilləndi. Sənə görə yaman narahat idim, ay Ülkər. Allah qorusun, baş dönməsi bəzən pis xəstəliklərin əlaməti ola bilir. Şükür ki, səndə sadəcə vitamin çatışmazlığıymış. Bir rəfiqəmin toyuna gedirək, evdən tez çıxmışdıq. Amirə dedim, mənə apar ölkəni görüm. Bir anlıq fasilə verib üzünü yoldaşlarıma çevirdi. Qızlar, Ülkərlə başına o iş gəldiyi üçün cəmi bir neçə saat ünsiyyətdə oldum.
Amma inan elə bilirəm doğma bacımdır. Hələ indiyə kimi belə istiqanlı, qanacaqlı qız görməmişəm. Hə, Ülüş, həqiqətən candır, Zərrin cavab verdi. Biz də onun xətrini çox istəyirik, belə qızlar indi çox azdır. Əynimdəki qara yubqa ilə mavi köynək Ayşənin diqqətini cəlb etdi. Deyəsən, harasa gedəcəkdim, mane olduq. Yo, dedim, imza saatından yenicə gəlmişəm. Kimin imza saatından olduğumu biləndə qızın üzü güldü. A, nə yaxşı, xəbərim olmayıb, yoxsa mən də gedərdim. Bütün kitablarımı oxumuşam, ən çox sevdiyim yazıçıdır. Buna çox sevindim, dedim. Amir nədənsə birdən-birə qaşqabağını sallamışdı və bunun səbəbi Ayşənin danışığından məlum idi. Evdə həmişə ondan əsərlərindən danışıram deyə Amir əsəbləşir. Deyir, nə tapmısan o romanlarda. Hörmət bəslədiyim adamın ən sevimli yazıcıma mənfi münasibəti məni məyus etdi. Niyə elə deyirsiniz ki? Deyə üzümü ona tutdum. Sevmirəm onu. Amir ciddiyyətlə başını yerlədi. Açıq-saçıq yazır. Heç sənə də məsləhət görmürəm onu oxumağı. Sizlə razı deyiləm, incik səslə dilləndim. Şəxsən mən özümdəki bir çox müsbət keyfiyyətlərə görə onun romanlarına borçluyam. Ayşən söhbətimizə görə-görə müdaxilə etməli oldu. Ülkər, sən Amirə fikir vermə, qısqansığından belə danışır. Ən yaxşısı, gəlin bu ədəbiyyat söhbətini bitirək. Bizə öz əlinlə bir stəkan çay ver, sağaldığına əmin olun, toya gecikməmək üçün tez qalxaq. Hə, Amir bacısının axırıncı fikrinə şərikliyini bildirdi. Ülkəri görmək istəyirdin, gördün. Bir stəkan çay içib duraq. Qızların da yəqin işi gücü var, mani olmayaq. Zərin qonaqlarıma qulluq etmək üçün yerindən tərpənsə də, onu qabaqladım. Qalxıb çayı özüm süzdüm. Gətirdikləri Polşa konfeti qutusunun qapağını açaraq yerimdə əyləşdim. Amir təşəkkür edib, isti çaydan bir qurtum alaraq söhbəti mənə müraciətlə davam etdirdi. Bir qız uşağı üçün atadan, anadan, qardaşdan uzaq belə tələbə həyatı yaşamaq çətindir, hə? Çinimi çəkib gülümsədim. Çətindir, amma insan zamanla hər şeyə alışır. Orası elədir, amma yenə də gənc və gözəl qız üçün Bakıda baş saxlamaq çətindir, xüsusilə də arxası dayaq olmayanda. Bəli, xalan oğlanları gəlib sənə baş çəkirlər? Bəli, hərdən gəlirlər, atam mən onlara tapşırıb. Səndən böyükdülər? Bəli, ikisi də böyükdü məndən. Evlidirlər? Yo, subaydılar. Burada Ayşən yerində qurcuxaraq xüsusi maraq kəsb edən hiləgər təbəssümlə söhbətə qoşuldu. Xalan nə əcəb sən onlardan biri üçün qamarlamayıb. Utandığımdan pörtüb nə deyəcəyimi bilmədim. Xalamın məni Ramil almaq istədiyini burada deməyin mənası yox idi. Çünki onsuz onunla evlənməyəcəkdim. Pəncərə tərəfdən birbaş üzümə zillənən üç cüt maraqlı göz keçirdiyim həyəcanı biraz da artırdı. Hələ Zərrinin bayaqdan biz-biz gülməsi kim bilir nə düşünürdü. Bilirsən niyə soruşdum, Ayşən davam etdi. Nəsildə bir gözəl qız olanda hamısı onu qamarlamağa çalışır axı. İstəmirlər kənara qismət olsun. Mən xalamın oğlanlarına qardaşım kimi baxıram, dedim. Yaxşı edirsən, qohumla evlənmək yaxşı şey deyil. Bunu həkimlər də deyirlər. Bəs heç kəndinizdə sən istəyən olmayıb? Bu qıza niyə hesabat verdiyimi özüm də anlamadım. Olub. Kim? Gəlinimizin qardaşı istəyirdi, mən rədd elədim. Niyə? Ayşən gözlərini mənalı tərzdə qıydı. Birincisi, mən ailə qurmaq üçün düşünmürdüm, oxumaq istəyirdim. İkincisi də oğlan xoşuma gəlmirdi, qatı xurafatçı idi, oxumağımın əleyhinə çıxırdı. Qapanmağımı, çarşaba bürünməyimi istəyirdi. Vay, vay, Ayşən başını yerlədi. Allah eləsindən qorusun bizi, yaxşı eləmsən. Sənin kimi gözəl, ağıllı, təhsilli qız özü kimi mədəni, müasir dünya görüşlü oğlana layiqdir. Onun eyhamını anladığım üçün utanıb başıma şadikdim. Arxalarını pəncərənin mərcəninə söykəmiş qızlar nəfəslərini çilərinə çəkərək bizi diqqətlə dinləyirdilər. Bu zaman Amir bacısına, yaxşı qızı utandırma, dedi və üzünü mənə tutdu. Bayaq xalan oğlanların evli olub olmadıqlarını o mənə də soruşdum ki, yəni evli olsalar problemlərinlə maraqlanmağa vaxt tapmazlar. Problemim olmur, dedim. Olanda da özüm əll edirəm, 2 ildən artıqdır Bakıdayam, hər şeyə alışmışam. Elə demə, şəhərin qaranlıq üzü çoxdur, bəzilərinin alışmağa vəzinə uzaq durmaq lazım gəlir. Məsələn, sosial şəbəkələr, oradakı təsadüfi tanışlıqlardan nə qədər uzaq olsan, başın bir o qədər salamat qalar. Bəli, mən də elə düşünürəm. Çox gözəl, deyə oğlan məmnunluqla gülümsədi. Ülkər, universiteti bitirəndən sonrakı planın nədir? Müəllim işləmək üçün rayonunuza gedəcəksən, yoxsa Bakıda qalmaq istəyirsən? Bizim ixtisaslı işə qəbul imtahanlarını verib Bakı məktəblərini düşmək çox çətindir, amma çalışacam burada qalım. İnşallah düşərsən, deyib çaydan içməyə başladı. Onu bilmək olmaz, Ayşən gülərək söhbətimizə qoşuldu. Bəlkə bəxtinə elə bir oğlan çıxacaq ki, heç işləməyinə ehtiyac olmayacaq. Özü səni əsl xanım kimi saxlayacaq. Bəli də, elə bir bu əksik idi. Saxlayacaq. Meşənin azad dovşan balası evdə dovşan olub qəfəsdə saxlanmaq istəyərdimi? Dərhal etiraz etdim. Yo, mən müəllim işləyəcəm. İstəyirəm Bakıda tanınmış müəllimlərdən olum.
Tələbəliyin əziyyətlərinə qatlaşıb 4 il ona görə oxumuram ki, axırda evdə oturum. Doğru deyirsən, Amir məni müdafiə etdi. Sən ağıllı qızsan, işlədiyin yerdə hörmət qazana biləcəksən. Ayşənə isə fikir vermə, o özü ilə oğlan axtarır. Ucadan qəhqəyə çəkən Ayşən nəsə deyəcəkdi ki, qardaşı ayağa qalxaraq ona mane oldu. Çayımızı içdik, indi isə gedək. Yaxşı, gedək deyirsən, gedək. Qız bunu deyib çaya görə təşəkkür edərək yerindən durdu. Birlikdə geniş dəhlizə çıxanda yoldaşlarım da arxamızca gəldilər. Ayşən burada o biri otaqlara tərəf boylanaraq, heç bu proyektdə mənzil görməmişdim, baxmaq olar, deyə soruşdu. Hə, əlbəttə, yataq otağını və salonu ona göstərdim. Arzu ilə mən burada yatırıq, zərinlə sürmə salonda. Otaqlarda hər tərəfə diqqətlə nəzər salan Ayşən, nəhayət qardaşının təkidi ilə mənzilin qapısına doğru yeridi. Ülkər, səni yaxşı görməyimə çox sevindim. Xahiş edirəm bizimlə əlaqəni kəsmə, tez-tez yaz, zəng elə. Bir problemin olsa mən də Amir də qulluğunda hazırıq. Ayşən doğru deyir, Amir də bacısının fikrini təsdiqlədi. Nə çətinliyin olsa çəkinmədən deyə bilərsən, elə düşün ki, xalan gildən başqa Bakıda daha bir qohum ailən də var. Qapıdan çıxarkən yenə əlimi sıxdı, bacısı yenə qucaqlayıb üzümdən öpdü. Qonaqlarımı yola salıb mətbəxə qaydanda qızların üçü də arxamca yürüyürdü. Birinci zərrin dilləndi, özü də qəhqəhəli bir gülüşlə. Pah, güya toya gedərkən buraya yol üstü baş çəkiblərmiş. Atamın canı üçü yalandı, gələcək baldızın qaldığın yerə baxmağa, səliqə sahmanını, evdarlıq məharətini öyrənməyə gəlmişdi. Hələ oğlanın uzun uzadı sorğu sualı, imtihandan yaxşı çıxdın, ha, narahat olma. Yaxşı görək, ay qız, onu acıqlandım. Baldız nədir, bu hardan çıxdı? Sən bizi özün kimi azı avam hesab edirsən, deyə qız yenə güldü. Amir sənlə evlənmək istəyir, bacısı da ailənin nümayəndəsi kimi sənə yaşadığın yerə baxmağa gəlmişdi. Yo, zərrin, sürmə ona etiraz etdi. Baxmaq nədir? Onlar birbaşa elçiliyə gəlmişdilər. Gətirdikləri gül buketini, konfeti görmürsən, hələ oğlanın geyimi, əsl elçilik idi bu. Hə, qaraqabaq Arzu da gülərək söhbətə qarışdı. Elçi gəlmişdilər, zərrin də qızımızı tərifləyə-tərifləyə verdi. Zərrin gülməkdən uğundu. Hə, vallah, gördünüz də necə təriflədim, əsl qız anası kimi. Bəssiz, susun, deyə yarı ciddi bir ahənglə səsimi qaldırdım. Onlar mənə baş çəkib halımı soruşmağa gəlmişdilər. Oğlan bəlkə evlidir, ya nişanlıdır, siz isə ağzınıza gələn danışırsınız. Bir də ki, mənim ərə getmək fikrim yoxdur. Xeyr, nə evlidir, nə də nişanlı, zərrin inamla hökum verdi. Biz uşaq deyilik, elə şeyi anlayarıq. Oğlan sənlə evlənmək istəyir, özü də fikri çox ciddidir. Özünü niyə naza qoyursan, lap yaxşı oğlandır. İstər üz yaraşığı, istər boy buxunu, istərsə də xasiyyəti. Onun sözünü kəsməli oldum. Yaraşığını, boy buxununu anladıq, bəs 15 dəqiqə xasiyyəti necə öyrəndin, ay zərrin? Adamın üzündən çox şey anlamaq olur. Amirdə əsl kişi tipi var. Mənə rast gələnlər kimi arvad sifət deyil. İstər istəməz gülümsədim. 26 yaşlı bu qız nəyin bahasına olursa olsun tezliklə ailə qurmaq istəyirdi. İstəyirdi ki, əri onu tez-tez gəzməyə aparsın, ürəyi istədiyi şeyləri alsın. Ona görə də yaxşı bir oğlan tapıb ərə getmək üçün dəridən qabıqdan çıxır. Bu məqsədlə bəzən eyni zamanda bir neçə oğlanla yazışırdı. Gülümsəməyim isə mayda başına gəlmiş əhvalatla bağlı idi. Zərrin həmin vaxt Rüfət və Şahlar adlı iki oğlanla görüşürdü. Deyirdi ki, hansı yaxşı olsa onunla nişanlanacağım. Bir gün Rüfət bunu görüşə çağırdı, o isə sevinəcək halda bəzənib düzənib getdi. Deməli, bunlar parkda Rüfətlə görüşürlər. Bu zaman Şahlar Zərrinə mesaj yazıb təkidlə görüşə dəvət edir. Qız müxtəlif bəhanələr gətirsə də əl çəkmir. Bunlar Rüfətlə kafetdə oturanda da mesaj yazır. Zərrin ona gizlincə cavab yazıb bildirir ki, evdən çıxa bilməz, birazdan atası rayondan gəlməlidir və beləliklə oğlanı bir tar inandıra bilir. Və bu fərasətini də dərhal mənimlə paylaşmaq üçün elə kafedəcə güya mənə mesaj yazır. Rafetlə parkın yanındakı İstanbul kafesində oturmuşuq, uşaqlar da durmadan mesaj yazıb görüşə çağırır. Cicdəyə valla, deyirəm evdən çıxa bilmirəm, yenə əl çəkmir. Axırda atamın gələcəyini deyib bir tar inandırdım. Sonda bir neçə qəhqəyə smaliki də qoyur və mesajı göndərir. Əslində isə bu zalımın qızı tələsiklikdən bunları mənə yox, səhvən Şahlara yazıbmış. Şahlar mesajı oxuyub dəli olur, eləmir tənbəllik, durub birbaş gedir həmin kafeyə. Orada bir davadalaş, biyavırçılıq və zərrin eyni vaxtda oğlanların ikisini də itirir. Nəhayət yayda başqa birini bəyənib nişanlanıbmış. Oğlan ucuz bəsər bir nişan üzüyü alaraq barmağına taxıb, qiymətini isə qıza yalandan 3-4 qat baha deyib. Ertəsi gün zərrin barmağındakı üzüyü iş yoldaşlarına göstərib lovğalanarkən kimsə onun əsl qiymətini ağzından qaçırıb. Qız elə həmin günün axşamı nişanı qaytarıb, deyib ki, mənə ilk gündən aldadan biri ilə ailə qura bilmərəm. Valla, super oğlandır. Zərrinin səsi məni fikirdən ayırdı.
Elə bacısı da yaxşı qızdı, mədəni aləyə bənzəyirlər. Üstəlik geyim keçimlərindən belə anladım ki, acından öləndə deyirlər. Əslində onun sözləri canıma yağ kimi yayılırdı. Amma ya deməyə söz tapmırdım, ya da özümü naza qoymuşdum deyə susurdum. Bu zaman Ayşənin gətirdiyi konfetləri bir-bir qarnını ötürən sürmə dilə gəldi. Mən cağlım varsa bu oğlanı əldən buraxma. Beləsini gündüz çıraqla da axtarsan tapa bilməzsən. Amma sənin bəxtinə bax ki, belə bir oğlan özü durub ayağına gəlib. Şəxsən mən istəsəydi, ilkinin dalına bir təpik vurub qaça-qaça gedərdim. Gülüşdük. Gülməyin, belə deməsinə baxmayaraq özü də güldü. Valla doğru deyirəm, ilkin danışanda olmayan ətim də tökülür. Özündən müştəbi, lovğa, amirin necə təmkinli danışdığına fikir verdinizmi? Uzaq başı 27-28 yaşı olar, amma özünü yetkin adamlar kimi aparır. Qızlarla razıyam, bayaqdan subduran arzu da söhbətə qarışdı. Amirdə əsil kişi siması var, hiss olunur ki, tanıdığı bəziləri kimi gündə birinə təmas salan sürəklərdən deyil. Sənana işarə etdiyini anlasam da üstünü vurmadım. Hər üç yoldaşıma məsləhətin üçün çox sağ olun, amma dəfələrlə dediyim kimi 25 yaşımdan tez ailə qurmaq fikrinə deyiləm cavabını verib, söhbəti qapatmaq istədim. Amma bu sözləri deməyə nədənsə dilim gəlmədi. Sürmə hələ də Ayşənin gətirdiyi konfetdən yeməkdə idi. Belə getsəydi qutunu boşaldacaqdı. Masaya yaxınlaşdım ki, konfetləri götürüb qızların arasında bölüm, özümə də bir şey qalsın. Bu zaman gözüm qutunun qapağı arxasında gizlənmiş iPhone-a sataşdı. Onu əlimə götürdüm. A, bu kimin telefondur, deyə soruşdum. Qızlar dərhal başıma yığışdılar. Kimin olacaq, sənin huşsuz baldızının? Zərrin dedi. Yadından çıxıb qalıb. Hə, onundur, arzu təsdiq etdi. Amir telefonunu burada heç çıxartmamışdı. Sürmə güldü. Məncə qız telefonunu bilərəkdən qoyub gedib. Ülkənin düzlüyünü, gözü toxluğunu sınamaq üçün. Bugün sınaq günü idi axı. Yo, Zərrin onunla razılaşmadı. Məncə qoyub gedib ki, Ülkər çarəsiz qalıb Amirə zəng etsin. Məncə yaxşı elədi, elə deyilmi? Zərrinin dediyi daha ağlabatan idi, amma kim bilir, bəlkə yazıq Ayşənin telefonunu götürməyi həqiqətən unutmuşdu. Tez Amirə zəng elə, arzu məsləhət gördü. Bəlkə də çox uzaqda deyirlər, gəlib aparsınlar. Yo, onlar toya gedirdilər. Amir özü zəng etməsə, axşam yazıb telefonun burada qaldığını bildirərəm. Bunu deyib, qutuda qalmış konfetləri dördümüzün arasında bərabər böldüm. Arzu öz payına gözcü baxaraq laqeyd halda təşəkkür etdi. Zərrin özünküləri götürüb dolabına qoydu. Sürmə isə qamarlayıb qarşısına çəkərək, bəh-bəh, ağzımıza dad gəldi, dedi. Öz payımı Amirin gətirdiyi gül buketini bir də Ayşənin telefonunu götürüb yataq otağına getdim və əlimdəkiləri tumbanın üstünə qoyaraq, üzü üstə çarpayıya uzandım. Qızların Amir barədə ağız dolusu dedikləri təriflər təsirsiz ötüşməmişdi. Hələ də yalan demirdilər axı. Amir həqiqətən yaraşıqlıydı. Özünü indiki olanların çoxu ilə müqayisədə ciddi, ağayana, eyni zamanda mədəni aparırdı. Mən tez-tez təəssüflə deyirdim axı, qızlarımız oxumaq, işləyib öz ayaqları üstə durmaq, bir insan kimi azadlıqlarını qorumaq əvəzinə ərə getmək barədə düşünürlər. İstəyirlər ki, ərləri onları maddi baxımdan dolandırsın, qorusun və bunlarla bərabər istədiyi qadağaları qoysun. İndi səmin fikirlərim özümə bir qədər yanlış görünməyə başlamışdı. Doğrudan da səni sevən və sənin də bəyəndiyin, qəbul etdiyin bir oğlanla ailə qurmanın nəyi pisi idi axı? Bir qadın kimi sənin də evin ailən olacaq. Uşaqlarını sevə-sevə onların hər hərəkətindən zövq ala-ala böyüdəcəksən. Ən əsası biləcəksən ki, bu zalım dünyada tək deyilsən. Qocalıb həyatdan köçənə kimi sənə həm arxadayaq, həm sirdaş, həm dost, həm yoldaş olacaq ərim var. Bir sözlə deyəsən, mən dərə getmək istəyirdim. Gecə saat 11-də yanımda uzanmış arzu yuxuya getdi və mən barmaqlarım titrəyə-titrəyə Amirə mesaj yazdım. Salam Amir bəy, Ayşən xanım telefonunu bizdə unudub. Bu vaxt yazdığım üçün üzr istəyirəm. Toyda olarsınız deyə dərhal yazıb narahat etmək istəmədim. Telefonunuzu Ayşən xanıma necə çatdıra bilərəm? 1-2 dəqiqə sonra cavab gəldi. Salam Ülkər, xahiş edirəm mənə adımla müraciət edəsən. İşdə də məndən yaşlı kiçiklər Amir müəllim ya Amir bəy deyəndə özümü yaxşı hiss etmirəm. Hər kəsə deyirəm ki, məni sadəcə adımla çağırın. Sən də belə etsən, sevinərəm olar. Bunu deyib necə edəcəyimi bilməsəm də olar yazdım. Çox sağ ol, qaldı telefona narahat olma, Ayşənin iki telefonu var, hələlik o biri ilə idarə edər. Gəl belə edək, sabah görüşməyimiz alınmaz, çünki işdən gec çıxacam. Birisi gün işdən çıxıb evinizin yaxınlığındakı həmin yerə gələrəm, gətirib telefonu verərsəm, mümkündür? Əlbəttə mümkündür. Onda hələlik, gecən xeyrə qalsın, sənin də. Həyatımda ilk dəfə sənana qarşı sevgi duymuşdum. Bu, bir qızın bir oğlana bəslədiyi və hamının anladığı sevgi duyğusuydu. Nəticəsinin nə olacağı barədə düşünməmişdim. Bilirdim ki, onu sevirəm və salam.
Amirə qarşı isə tamam başqa hisslər yaşayırdım. Onu salamdan çoxmu sevirdim, ya da ümumiyyətlə sevirdimmi, deyə bilməzdim. Yalnız mənə elə gəlirdi ki, hansısa gözə görünməz qüvvə bizi artıq bir-birimizə bağlayıb və bu bağlılıq ömürlük olacaq. Bilmirəm, keçirdiyim hissi anlada bildim yoxsa yox. O gecə gec yuxuya getdiyim üçün səhər yataqdan güclə qalxdım. Arzu səhər yeməyini yemişdi, mənzildən çıxmağa hazırlaşırdı. İlk işim Amirin gətirdiyi gülləri suya qoymaq oldu. Sonra tələm-tələsik yuyundum və mavi cins şalvarla koftamı əynimə keçirərək yemək yemədən mənzili tərk etdim. Universitetin dəhlizində Məhyəddin müəllimlə qarşılaşanda qanım qaraldı. Birinci kursda bizə müasir Azərbaycan dili fənnindən dərs demişdi və 50 yaşlı bu yekəpər kişinin gözü o vaxtdan məndə idi. Gözdə nə göz? Qarşılaşanda ya sinəmə zillənib qalırdı, ya da aşağılarıma. Nə vaxt harda görsə yaxınlaşıb az qala zorla söhbətə tutur, gözəlliyimi intim xarakterli təriflər yağdıraraq ürəyimi bulandırırdı. Nə edə bilərdim, müəlliməm olmuş, atam yaşında evli kişiyə içimdən gələn ağır sözlər deyib bir dəfəlik başımdan rədd edə bilmirdim. Yanımdan soğuşub keçmək istəsəm də alınmadı. Önümü kəsib alıcı nəzərlərini dodaqlarımda, sinəmdə, daha sonra isə dar cins şalvarımın zəncirbənd yerində gəzdirərək, "Ah, universitetimizin gül göncəsi bugün nə yaman gözəl görünür," dedi və iri kobud əlini çiynimə qoyaraq oradan dirsəyimə qədər sürüşdürdü. Sizcə bu gicbəsərə nə deməliydim? Şit, bayağı tərifinə görə təşəkkür etməliydim. Narahat halda ətrafa boylanaraq sustum. Narahatlığıma əsasım vardı. Qrup qızlarımız hələ birinci kursdan bu şorgöz kişinin mənə sulandığını anlamışdılar. Hətta Nəzrin adlı bir qız bir dəfə digər qızlarının yanında "Məşin ülkərə yaman gözü düşüb, Allah axırını xeyr eləsin," deyə mənə söz atmışdı. Dərya isə təklikdə demişdi ki, "Bu kişidən ehtiyatlı olum, eşitdiyinə görə indiyə kimi bir neçə qızın bakirəliyini pozubmuş." "Dərslərin necə gedir, Ülkər?" Mənim susuğumu görüb yenə özü dilləndi. "Sağ olun, yaxşıdır." Əlini yenidən qoluma toxundurduğu üçün bir addım kənara çəkilməli oldum. "Bax, Ülkər," təpkimə əhəmiyyət vermədən sözünə davam etdi. "Unutma ki, səni çox istəyirəm. Bir problemin olsa dərhal yanıma gəl, heç çəkinib eləmə, yaxşı?" "Yaxşı," deyib dərhal ondan uzaqlaşdım. Dərslərdə müəllimi dinləyə bilmirdim. Fikrim Amirlə sabah baş tutacaq görüşdə qalmışdı. Hə, mən bu işə sadəcə bacısının telefonunu Amirə çatdırmaq kimi deyil, onunla ikilikdə olacaq ilk görüşümüz kimi baxır və bunu düşünüb həyəcanlanırdım. Bir də narahatlığım ondan idi ki, bu görüşə nə geyinəcəyimi bilmirdim. Nə tam ürəyimə yatan geyimim var idi, nə də belə bir geyim almaq üçün pulum. Dərsdən evə qayıdıb özümə xörək bişirəndə də, narahardan sonra yataq otağına keçib çarpayda uzananda da yalnız bu barədə düşünürdüm. Qızların hansındasa borc istəməyi isə heç ağlımdan keçirmirdim. Bəzən borc verməyi bacarsam da borc istəmək mənlik deyildi. Bunu qüruruma sığışdıra bilməzdim. Bir gün əvvəl kitab sərgisinə gedərkən geyindiyim gödəkçəni də zərrin zorla vermişdi, özüm istəməmişdim. Geyim məsələsindəki sanki istəyimdən xəbərdar olan Tanrı özü mənə kömək elədi. Günortadan bir neçə saat keçmişdi. Qızlarla mətbəxtdə söhbət edirdik. Mənzilin zəngi çalındı və qapını açmağa gedən Zərrin geriyə Kənanla qayıtdı. Stuldan qalxıb bəş-bəş qardaşıma sarıldım. Məlum oldu ki, rayondan həm mənə baş çəkməyə, həm də anamın mənim üçün qoyduğu ərzaqla xörəkləri verməyə gəlib. Atamın onunla 300 manat xərclik göndərdiyini biləndə isə gəlişi mənim üçün iki qat bayram oldu. Qızlar Kənana görə yaman əl-ayağa düşmüşdülər. Əsas da Zərrinlə sürmə. Zərrin dərhal çay qoyub qənd qabını konfetlə doldurdu. Sürmə salona qaçıb paltarını dəyişərək gəldi. Mənim qardaşım həqiqətən canları dəyən oğlan idi. Həm yaraşıqlı, həm də mərd kişi xasiyyətli. Müharibədə aldığı yaralar tam sağalmışdı, gümrah görünürdü. Anamın göndərdiyi ərzaqların bəzilərini soyuducuya qoymaqla, bəzilərini balkona aparmaqla yerbəyer etdim. Kənan 2 saata yaxın mətbəxtdə oturub qızlarla söhbət etdi. Sonra dedi ki, getməlidirlər. Gecəni Məlahət xalagildə qalıb səhər tezdən rayona düşəcəklər. Qızlarla sağollaşdı. Ayrılarkən bir gözü ilə Zərrinlə sürmədə idi. Onlar isə utanmasaydılar, qardaşıma sarılardılar. Kənanı yola salmaq üçün mən də onlayədə indim. Burada sanki kimsə eşidə bilərmiş, deyə səsini qısaraq mənalı bir təbəssümlə "Zərrin yaman qəşəng qızda," dedi. Güldüm. "Xoşuna gəldi?" "Hə." Zərrinin yaxşı xasiyyətləri olsa da, indiyə kimi neçə oğlan dəyişmiş birinin qardaşımı əsla yaraşdıra bilməzdim. Həm də o hazırda Bəhruz adlı oğlanla danışırdı. "Onun sevgilisi var," dedim. Amma sözündən belə anladım ki, yoxdur. "Gələt edir, yəqin özünü sənə sırmaq üçün elə deyib." "Bəs sürmə, məncə o da pis qız deyil." Dərhal üzümü qırışdırdım. "Vay, vay, ondan danışma." "Niyə?" "Desəm iştahın qaçar."
Hə, onda demə. Əslində qalsa evdə mama gəl, mənə Arzunu nəzərdə tutmuşdu. Sonra fikirlərini dəyişdilər. Arzu qəşəng qızdır, amma qara qabaqdır. Arzuya etiraz etməzdim, amma öz aramızda qalsın. Kənddə heç kim bilməsin, onun da istədiyi var. Bunu yalandan demirdim. Arzu hər gün telefonda danışdığı Orxanla münasibətdə kifayət qədər xoşbəxt görünürdü. Kənan təəssüflə başını buladı. Səndən də bir xeyir gəlməz mənə. Yenə gülməyim tutdu. Niyə qaqaş? Çünki mənlə tanış etməyə yaxşı rəfiqən yoxdur. O bunu deyəndə birdən Dəryanı xatırladım. Niyə ki, yaxşı qızlar çoxdur, amma sənə yaxşıların ən yaxşısı layiqdir. Dərya adlı bir rəfiqəm var. Canlara dəyən qızdır. Bir dəfə imkan tap, universitetə gəl, sizi tanış edim. Məzəli şəkildə başını yerlədi. Baxaram. Bura bax, qardaşımın az əvvəl dediyi bir söz mənə maraqlı gəldiyi üçün səbəbini öyrənməyə tələsdim. Deyirsən, sənin üçün Arzunu nəzərdə tutmuşdular, sonra fikirlərini niyə dəyişdirdilər? Sonra belə hesab etdilər ki, ən yaxşısı könüldür. Əslində, bugün məni Bakıya göndərmələrinin bir məqsədi də budur ki, gecəni xalam gildə qalım, qızı görüm, çoxdan görmürəm axı. Dərhal o uğursuz günü xatırladım, könülün Vazeh və Lətif tərəfindən zorlandığı günü. Sonradan isə alçaq Lətif qızı şantaj edərək yenidən onunla olmağa məcbur etmişdi və yəqin indiyə kimi də gizlin görüşürdülər. Kənddə hər kəs Kənanı qeyrətli, mərd, dürüst və əxlaqlı bir gənc kimi tanıyırdı. Lakin atamla anamın onun üzərindəki güclü təsiri də məlum idi. Əgər onlar Kənanın üçün könüllü məsləhət bilmişdilərsə, bu istəklərinin yerinə yetməsi ehtimalı çox böyük idi. Çünki Məlahət xalanın da Kənana etiraz etməyəcəyini bilirdim. Bunları düşünmək məni az qala dəli eləmişdi və yəqin bu səbəbdən səsim qeyri-ixtiyar olaraq çox ucadan çıxdı. Xalamın qızı könül? Hə, Kənan gülümsəyərək təsdiq etdi. Fikirləşirlər ki, sən Ramillə mənsə könüllə nişanlansaq, qohumluğumuz daha möhkəm olar. Məlahət bizim doğma xalamızdır. Bundan yaxın qohumluq olar. Qohumdan qız alanda o qohumluq heç möhkəmlənib eləmir. Əksinə, zamanla arada soyuqluq yaranır. Bir də ki, ay Kənan, yekə oğlansan, ağlın dərrakən var. Sənin üçün qızı anam gil niyə tapmalıdır? Özün birini sevib seçə bilməzsən? Qaşqabağını töktü. Bunun əkəz və əkəz danışmağına bax. Mənə ağlı öyrədir. Kimisə sevmək adamın özəlində deyil ki. Könül sənə əsla layiq biri deyil. Bu sözlərim ağzımdan qəfilin necə çıxdığını özüm də bilmədim. Niyə? Təəccüblə soruşdu. Barəsində pis bir şey bilirsən? İndi bunu ona necə deyəcəkdim? Necə deyəcəkdim ki, xalamın qızı lətfallı pozğun bir qədənin qəhbəsidir. Sirini ömürlük saxlayacağım barədə könülə söz vermişdim axı. Yo, dedim. Bəs niyə mənə yaraşdırmırsan? İş güc bacarmayan tənbəlin biridir. Şəhər qızları elə olur da, deyə Kənan güldü. Burada söhbəti böyütməyin mənası yox idi. Könül kimi forsuz fasonlu qız onsuz da kəndə gəlin getmək istəməzdi. Lap getmək istəsə belə onunla danışıb fikrindən döndərə bilərdim. Yaxşı, səni yolundan saxlamayım, get yaxşı yol, deyib Kənanı qucaqladım. Mənzilə qayıdanda qızlar hələ də onun barəsində danışırdılar. Zərin məni görən kimi zarafatyana ahənglə, bura bax, Ülüş, məni Kənana düzəltməsən, sənin başını oynatacağım, deyə hədə qorxu gəldi. Başımı buladım. Səni Kənana, yoxsa Kənanı sənə? Qızların üçü də ürəkdən güldü. Mənim seç gülə salım yox idi. Könül məsələsi qanımı qaraltmışdı. Ertəsi gün universitetdən çıxan kimi birbaş 28 mola getdim. Orada 2 saata yaxın hərlənib özümə çoxdan arzusunda olduğum bej rəngli kargo şalvar, qəhvəyi kofta, krem rəngində yüngül idman stili ayaqqabı aldım. Fikir vermişsizsə, ayaqlarımın yan tərəflərində iri cibləri olan kargo normal boy və bədən quruluşu olan qızları daha sevimli və şıltaq göstərir. Mənə də çox yaraşırdı. Sevincimin həddi hüdudu yox idi. Düzdür, evdə qızlara göstərəndə Zərrin bunun mövsüm uyğun olmadığını, qabaqdan qış gəldiyini deyib dodaq büzdü. Amma onun sözlərini qulaq ardına vurdum. Çünki hələ payız fəsli idi, paytaxtda havalar mülayim keçirdi. Axşam Üstevin yaxınlığında Amirlə görüşüb bacısının telefonunu verməli idim. Bunun üçün yəqin ki, işdən çıxanda mənə zəng vurub bildirəcəkdi. Və biz bugün onunla ilk dəfə ikilikdə üzbəyüz görüşəcəkdik. Bunu düşünəndə keçirdiyim qatma-qarışıq hisslərdən əlim ayağım əsirdi. Saat artıq 5-in yarısı idi, mən səhər nahar etməmişdim. Səhər universitetə gedəndə də heç nə yemədiyim üçün mədəm nalə çəkirdi. Aldığım paltarları yataq otağında çarpayın üstünə ataraq mətbəxə qayıtdım. Anamın göndərdiyi kələm dolmasının 3 dənəsini götürüb kiçik qazanda qazın üstünə qoyanda Zərrinlə Arzu mətbəxdən çıxdılar. Acgöz sürmə isə pəncərəyə söykənərək özünü həyətə baxırmış kimi göstərirdi. Xörək azacıq idiqlanan kimi qazın üstündən götürüb, sürmə, kələm dolması yeyirsən, deyə soruşdum. Dərhal gözünü həyətdən çəkib əlimdəki qazancaya baxdı. Dolma, nə bilim, ac deyiləm, amma birini yeyərəm. Gülçörə xalanın xörəklərini sevirəm.
Elə sənin qurumuş canın üçün ürəyimdən keçirdim. Sən havayı olan hər şeyi sevirsən. Dolmadan ikisini özümün, birini sürmənin boş qabına qoydum. Onun süfrə arxasına keçməsini gözləmədən öz payımı tələsi geyib ayağa qalxdım. Hələ görüşə qədər hamama girib yuyunmalı, geyinib üz-gözümü gəzdirməli idim. Amir axşamüstü işdən çıxıb evimizin yanına gələcək, mən də aşağı inib Ayşənin telefonunu ona verəcəkdim. Amma qəribədir ki, buna görüş adı verib əl ayağa düşmüşdüm. Təzə paltar almaq, dünən çimməyimə baxmayaraq yenə hamama girmək, bəzənmək, bəlkə Amir məndən telefonu alıb dərhal ayrılacaqdı. Yo, içimdəki bir istəyirdi ki, elə olmayacaq. Vanna otağında yaxşıca yuyunub qurulandım, iri mərbaya bürünərək yataq otağına getdim. Arzu buradaydı, dərslərini hazırlayırdı. İçəri girdiyimi görəndə üzünü çevir deməyimə gözləmədi. Oturuşunu dəyişib, arxasını mənə çevirərək kitab oxumağına davam etdi. Bir-birimizin bədənimizi göstərməyə də, baxmağa da utanırdıq. Aramızda təkcə zərin biraz həyasız idi, gözümüzün qarşısında soyunub geyinə bilirdi. Amma o da yanımızda bikinisini çıxartmazdı. Türkün sözü, gün dəyməz yerlərini bir dəfə də olsun görməmişik. Bunu düşünəndə Sərhadın 2 il əvvəl məni hamamda çılpaq görməsini xatırlayıb həmişə kimi məyus oldum. O əhvalat hər dəfə yadıma düşəndə özümü yad biri ilə cinsi əlaqədə olmuş kimi hiss edirdim və bu mənə çox pis təsir edirdi. Fenlə saçlarımı qurladım, mərbanı bədənimə açıb çarpayının üstünə ataraq dolabımdan götürdüyüm ən yaxşı alt paltarımı tələsik əynimə keçirdim. Sonra yeni aldığım koftanı və çox cibli kargo şalvarımı geyindim. Güzgünün qarşısına keçib dodaqlarımı açıq tonlu boya ilə boyadım. Kirpiklərimə turş çəkdim, üstümə ətir çilədim və artıq görüşə hazır idim. Amir zəng vurub uzağı 20 dəqiqəyə evimizin yanında olacağını bildirəndə təlaşım 1-5 artdı. Qızların zarafat yana gülüş ifadə edən hiləgər baxışları altında yataq otağında, dəhlizdə və salonda gəzirdim. Oturmurdum ki, şalvarım əzilib qırışar, mətbəxə keçmirdim ki, üstümə ləkə düşər və ya paltarıma xörək qoxusu hopar. 10 dəqiqədən sonra vaxtın keçməsini gözləməyə hövsələm çatmadı. Ayşənin telefonunu çantama qoyub evdən çıxdım. Amiri məhəlləmizin girişində 20 gün əvvəl klinikadan qayıdarkən ayrıldığımız səkidə gözləyirdim. 5-6 dəqiqə sonra o öz avtomobili ilə gəldi. Yerə yenib mənlə əl tutdu. Salam Ülker, səni çox gözlətmədim ki. Salam, əlini sıxmağına imkan verərək dedim. Yo, dediyim vaxtda gəldin. Mən sözümdə həmişə dəqiqəm və ünsiyyətdə olduğum insanlardan bu görməyəndə məyus oluram deyib, Amir məni heyranlıq ifadə edən baxışlarla başdan ayağa süzdü. Maşallah, necə də gözəl görünürsən. Utancaq bir təbəssümlə gözəl günün olsun dedim. Aramızda bir neçə anlıq sükut yarandı və birdən anladım ki, bacının telefonunu verməyi bilərəkdən gecikdirirəm. Amir bunu səhv anlaya bilərdi. Cəld çantamdan çıxardıb ona uzatdım. Telefonu gətirdim, buyur. Ayşənin uşsuzluğu üzündən sənə əziyyətə saldıq deyib cihazı aldı. Aparıb maşının ön oturacağını ataraq yenidən yanıma qayıtdı. İndi ki evdən çıxmısan, vaxtın varsa biraz buralarda gəzib söhbət edək. Təklif ürəyimdən olsa da, utandığımdan nə deyəcəyimi bilmədiyim üçün yalnız bir qədər əzilib üzüləndən sonra vaxtım var deyə dilləndim. Amir saatına baxdı. Hətta bəlkə mənlə axşam yemək yeyəsən. Doğrusu bunu gözləmirdim. Yo, çox sağ ol, mən ac deyiləm dedim. Amma mən işdən indi çıxmışam, acam. Mənə yoldaşlıq eləsən, sevinərəm. İlk görüş qızlar üçün onsuz da həyəcanlı olur. Eyni masa arxasında oturub nəsə yemək isə 2 qat cəfadır. Orada özümü necə aparmaq lazım gəldiyini bilmirdim. Etiraz etmək ürəyimdən olmasa da, inşallah başqa vaxt dedim. İndi sadəcə telefonu vermək üçün evdən tələsik çıxmışam. Məni bir daha başdan ayağa süzüb gülümsədi. Yəqin üst başımdan bu görüşə xüsusi hazırlaşdığımı anlamışdı. Yo, elə indi gedək dedi. Bu dəfə etiraz edə bilmədim. Sustuğumu görəndə sağdan arxa qapını açaraq maşına dəvət etdi. Tərəddüdlə də olsa keçib oturdum. Sükan arxasında yerini tutan Amir avtomobili yerindən tərpədib bir də 6-7 dəqiqəlik məsafədə yerləşən Türk ailə restoranının qarşısında əylədi. Yerə enib restorana daxil olduq. Axşam yeməyinin vaxtı olduğu üçün burada xeyli müştəri vardı. Boş masa tapıb əyləşən kimi ofisiant gəldi. Amir bəlkə də hədsiz çox sıxıldığımı nəzərə alaraq mənim fikrimi soruşmadan özünün bəyəndiyi mərcimək şorbası, İskəndər kebabı və toyuq salatı sifariş verdi. Məndən isə ayran, kola, meyvə şirəsi ya adi su içəcəyimi soruşdu. Həmin an ürəyimdən meyvə şirəsi içmək keçsə də nədənsə, adi qazsız su dedim. Yemək zamanı demək olar ki, yalnız Amir danışır, mən isə subon dinləyirdim. Ülker, sən gözəl qız olmaqla bərabər eyni zamanda ağıllı bir qızsan. Söhbətə belə başladı. Yəqin ki, səndən necə xoşlandığımı və qaldığım evə bacımla gəlməyimdən sənə qarşı fikrimi necə ciddi olduğunu anlamısan. Mənim 27 yaşım var, artıq 28-ə keçirəm. Ali təhsil almışam, müəyyən həyat təcrübəsinə malikəm, normal işdə çalışıram.
Atam gillə xırdalanda oluruq. Amma özümün Nərmanov metros tərəfdə iki otaqlı mənzilim var. Bunları qarşında övünmək üçün sadalamıram. Demək istəyirəm ki, ailə qurub onun bütün məsuliyyətini üstümə götürməyə özümü hazır hiss edirəm. Yəni, ailəsinin necə yaşadacağını bilmədən evlənməyə tələsən oğlanlardan deyiləm. Hə, amma iş elə gətirib ki, bu yaşıma kimi heç bir qızı sevə bilməmişəm. Bu xarakterimlə bağlıdır. Ya nədirsə, kiməsə qarşı sevgisim yaranmayıb. Bu səbəbdən bir ildən çoxdur anamla Ayşəm mənə qız axtarırlar. Daim qızın deyiblər, əmin polis mayoru da onun qızın deyiblər. Uzaq qohumlardan, yaxın qonşulardan neçə qızın adını çəkiblər. Amma heç birini qəbul etməmişəm. Qohumla evlənməyin qəti əleyhinəyəm. Tibbin bunu qadağan etməsi bir yana. Şəxsən mənim fikrimcə, ikinci dərəcəli bacı hesab olunan xala qızı, dayı qızı, əmi qızı, bibi qızı ilə evlənmək qeyrətə namusa ziddir. Digər namizədlərin ya da açıq-saçıqlığını, ya aşırı qapallığını, ya zahiri görkəmini, naqisliyini, ya var-dövlət düşkünlüyünü bəyənmədiyim üçün onlarla evlənməkdən imtina etmişəm. Burada fasilə verib məndən niyə heç nə yemədiyimi soruşdu və cavab gözləmədən söhbətinə davam etdi. O gün sən başının hərlənməsi ilə əlaqədar səkiyə çökəndə sanki Allah özü Ayşənlə yolumuzu oradan salmışdı. İndi desəm ki, səni görən kimi vuruldum, müasir fikirli bir qız kimi gülərək bu nağıllarda olur deyəcəksən. Amma o an məndə doğrudan da vurulmağa oxşar bir his baş qaldırmışdı. Sanki illərin tanışını, hətta doğmamı görmüşdüm. Sonra maşında və klinikada sənlə söhbət etdik. Sənin necə bir qız olduğunu gördüm. Sən dərakəli, əxlaqlı, yüksək ailə tərbiyəsi görmüş bir qızsan. Səndən ayrılandan sonra bacıma dedim ki, bax bu qız razılıq verirsə, onunla məmnuniyyətlə evlənərəm. Ayşən sevindi, çünki o da səni yaman bəyənmişdi. Evə gedəndən sonra səni anama, daha sonra atama ağız dolusu təriflədi. Uzun danışıb başını artmaq istəmirəm. Yəqin ki, fikrim sənə tam aydındır. Mənə gələcək həyatımı sonra kimi səninlə birgə yaşamaq istəyirəm. Əlbəttə, əgər sən də buna razısansa. Amirin bugün məni ürəyini açacağını əsla gözləmirdim. Bədənimi uçurtma tutmuşdu. Bir anlıq mənə elə gəldi ki, restorandakıların hamısı bizə baxır və bu dəqiqə ay qız qəbul et deyə xorla səslənəcəklər. Həyəcanın çoxluğundan deyəsən əlimdəki çəngəli boşqabın kənarına döyəcləyirdim. Bir neçə dəfə udqunub titrək səslə, "İndi siz mənə evlilik təklif edirsiniz?" deyə soruşdum. "Yenə siz?" Amir gülümsədi. Səhvimi düzəltməli oldum. "Sən mənə evlənmək təklif edirsən?" "Yox," yenə gülümsədi. "Sadəcə səninlə bağlı fikirlərimi bölüşdüm. Əgər bu məsələyə qəti və kəskin etirazın yoxdursa, istərdim tez-tez telefonda danışaq, görüşək, bir-birimizi yaxından tanıyaq. O zaman bir neçə ay sonra sən evlilik təklif edib, konkret cavab istəyə bilərəm. Amma ola bilər ki, məndən qəti xoşlanmırsan, hətta məndən zəhlən gedir. Bax, onda sənə deyəcəyim heç bir sözüm olmaz və elə burada bir dəfəlik ayrılarıq." "Elə şey ola bilməz," deyə qəfil səsləndim və bu sözlərin ağzımdan necə çıxdığını özüm də bilmədim. Amir deyəsən yaman pərt olmuşdu. "Başa düşmədim, yəni səndən niyə zəhləm getsin ki?" dedim. Dərindən nəfəs alıb özünə gəldi. "Əgər belədirsə, deməli mənə şans verə bilərsən, görüşək, bir-birimizin xarakterini dərindən bələd olaq. Mən evlilik söhbətinə olduqca ciddi yanaşıram. Bu iş əsla səhlənkarlıq sevməz. Ailəm istəyir ki, üzümüzə gələn avqust ya da sentyabrda toyum olsun. Ümid edirəm ki, o vaxta kimi sənlə qərarımız qətiləşər. Hələ 9 aydan çox vaxtımız var." Birdən dayandı və "Sən niyə heç nə yemədin, Ülkər?" deyərək başını buladı. O özü yeməyini yeyib qutarmışdı. Mən isə şorbadan 2-3 qaşıq alandan sonra İskəndər kebabından tək bir tikə yeyib çəkilmişdim. Ətin üzərinə tökülmüş sosun dodaqlarımı bulayacağından qorxurdum. Toyuq salatı da mayonez qatıldığına görə xoşum gəlmədi. Bu salatı xama ilə xoşlayıram. Amma məndən cavab gözləyən oğlana başqa cür dedim. "Evdən çıxmamışdan əvvəl yemək yemişdim." "Nə yemişdin?" "Anam rayondan kələm dolması göndərib, ondan qızdırıb yedim." "Nuş olsun, ananın adı nədir?" "Gülçöhrə." "Gözəl adı var. İnşallah sənin kimi bir qız yetişdirmiş Gülçöhrə xanımın əlindən öpmək mənə nəsib olar." Utandığımdan heç nə demədim və Amir öz davam etdi. "Bütün ailə üzvlərinizi tanımaq istərdim. Bax, mənim kiçik və sadə ailəm var. Atamın adı Şahsuvardı, vergi sistemində çalışır. Anam Nadidə evdar qadındır. Cəmi 2 övladlar var, mən və Ayşən." Mənim növbəm olduğunu anlayıb sözə başladım. "Atam Mahmud Fərli olub, indi kiçik fermer kimi öz torpağımızda kartof əkir. Anam evdar qadındır. 2 qardaş bir bacıyıq. Qardaşlarımın ikisi də məndən böyükdür. Böyüyü Etiqadın 30 yaşı var, evlidir. Yük maşını sürür. Gəlinimiz Zeynəb qonşu kənddəndir. 2 uşaqları var, 7 yaşlı Vəfa, 5 yaşlı Elmir. İkisini də çox sevirəm. O biri qardaşımın Kənanın 26 yaşı var, subaydı."
Kənan ali təhsil alıb, Amir qəfil sual verdi. Yox, kartof sayəsində atama kömək edir. Ümumiyyətlə məndən başqa bizim nəsildə ali təhsil alan yoxdur. Hə. Birdən ağlıma gələn fikirdən qürurla dilləndim. Müharibəyə könüllü getmişdi. Qolundan və ayağından yaralanıb qayıtdı. Medallar var. Maşallah, Amir dedi və dərhal da narahat halda soruşdu. Yaralar necədir? Şükür, sağalıb. Şükür. Sonra Amir universitet həyatım barədə soruşdu. Öz işlərinin dezinfeksiya şirkətinin iflasa doğru getdiyindən danışdı. Başqa bir şirkətlə müqavilə bağlamaq fikrində olduğunu dedi və nəhayət söhbətimizi yekunlaşdırıb qalxdıq. Məhəllənin girişində avtomobildən enəndə biz artıq 2 saat bundan əvvəlki adamlar deyildik. Amirin maşınına burada yad biri kimi minmişdim, indi isə az qala doğması kimi düşürdüm. Aramızda bizi bəlkə də ömürlük birləşdirəcək bir yaxınlıq vardı. Bir məşhur mahnıda deyildiyi kimi, yadlar gəlir doğma olur, yaxın olur, ey həyat, sən nə qərbəsən. Doğrudan da qərbə deyildimi? Məhəllə içi yolla binamıza doğru addımlayanda fərəhimdən uçurdum. Amir kimi yaraşıqlı və əsl kişi xarakterli oğlan mənə ilk baxışdan vurulduğunu etiraf edərək, ətrafındakı çox sayda namizəd qızların içindən məni seçib evlənmək təklif etmişdi. Üstəlik, canım sağlam idi, gənc idim, gözəl idim, əynimdə çox sevdiyim kargo şalvarım vardı, neçə uçmayaydım ki? Ali Əhmədin taksisi öz yerində idi. Məni görən kimi qapını açıb yerə düşdü, nəsə deyəcəkdi ki, yanından sürətlə ötdüm. Şahı xanım yenə göyərti satan arvadın yanında oturmuşdu. Qarşılarından keçəndə qeybətlərini kəsərək mənə səbəbini anlaya bilmədiyim təəccüblə baxdılar. Binanın qapısına yaxınlaşanda isə Şah xanımın ucadan dediyi sözləri eşitdim. Bax, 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 onbasını yerləməyinə bax bunun, elə bil gözümüzə soxacaq. Və göyərti satan ona ürəkdən dəstək verdi. Hə, daha qızlarda nə abır qalıb, nə həyə. Bazar günü idi, mətbəxtə özüm üçün nahara şorba bişirirdim. Arzu masanın arxasında oturub dərs kitablarına qapılmışdı. Zərinlə sürmə öz oğlanları ilə görüşə hazırlaşırdılar. Sürmə vanna otağında saçlarını yuyur, Zərin isə salonda bəzənib düzənirdi. Düşünürdüm ki, kaş Arzu da durub harasa gedəydi, mənzildə tək qalaydım. Ancaq zalım qızının dərs oxumaqdan başqa işi peşəsi yox idi. Bir də kara gedəcəkdi, kimdən gedəcəkdi? Orxanla yalnız telefonda danışırdılar, nə sevgilisi onu görüşə dəvət edirdi, nə də o sevgilisini. Hə, Arzu da şəhərə çıxsaydı, çox yaxşı olardı. Könüllü ciddi söhbət üçün evə çağırmışdım. Bir saada gəlməli idi. Mənzildə yalnız ikimiz olsaydıq, rahat söhbət edə bilərdik. Kənan keçən həftə Bakıya gələndə gecəni xalam gildə qalıb səhər tezindən rayona yola düşməli idi. Amma sən demə növbəti gündə orada qalmış, hələ boğazmış kimi könüllü ikisi şəhərə gəzməyə çıxıblarmış. Bunu bir neçə gün əvvəl anamla telefon danışığımızda öyrəndim. Arvadın deməyinə görə könüllü çox bəyənən qardaşım onunla evlənməyə razılaşırmış. Ah, sadəlöv qardaşım, ağlı başında boy buxunlu oğlansan, müharibəyə könüllü gedib düşmənlə öz-üzə qaldın, kişiliyini, qeyrətini, igidliyini sübut etdin. Amma ailə qurmaq məsələsində acizsən. Gələcək həyat yoldaşının kimliyini özün yox, ananla xalan müəyyən edirlər. Yox, mən buna razı ola bilməzdim. Doğma qardaşım olması bir yana dursun, Kənan kimi qeyrətli oğul belə rəzilliyə layiq deyildi. Sən bir işə bax, deməli Vazih it oğlunun zorladığı, İndi də cındır lətfinin altından çıxmayan könül həyatda ən çox sevdiyim insanın arvadı olacaqdı. Elə bircə bu qalmışdı ki, sabah vücudu 5 qəpiyə dəyməyən kişiciklər Kənanın üzünə ya arxasınca Peysər adlandırsınlar. Ay, siz öləsiniz. Peysər sözünün 1-2 ay əvvəl ilk dəfə çox bilmiş zərinlə eşitmişdim. Daha doğrusu, insan başının arxa hissəsinin bu adlandırdığını əvvəldən bilirdim. Son zamanlar gənclərin həmin sözü tamam başqa anlamda işlətdiklərini Səz zərindən öyrəndim. Bildim ki, anasını, bacısını, arvadını, ümumiyyətlə namusu hesab edilən qadınları yad kişilərlə paylaşan, xəyalən onlarla yataqda təsəvvür etməkdən zövq alan və ən yüngül halda namusu sayılan qadın barədə pis söz eşitəndə qulağını sallayıb baxan erkəklərə ikrah hissi ilə peysər deyirlərmiş. Ülüş, zərin qəfil mətbəxə soxulmaqla beynimdəki acı fikirləri pərən-pərən saldı. Diksindim, ay qız, nə olub? Deyə üzünə bozardım. Qız bunu vecin almadan əlində kişi qol saatını göstərdi. Bunu bəhruz üçün almışam, səncə necədir? Əynində mixəy rəngli aşırı gödək yubqa və eyni rəngdən nazik kalqotka vardı. Ağ köynəyi ilə qəhvəyə gödəkcəsi bu geyimi ilə uyuşurdu. Saçını saç ütüsü ilə yaxşıca ütüləmişdi. Zərin qəşəng qızı idi, ancaq mənim fikrimcə oğlanlarla münasibətdə özünü ucuz tuturdu. Qızın oğlana hədiyə alması nə demək idi? Yəni, almaq olar deyə, mən də istəyərdim Amirə özümün bəyənib seçdiyim bir qalustuk hədiyə edim. Mənlə görüşü onu taxıb gəlsin.
baxıb zövq alım. Amma bunlarda məsələ başqa cür idi axı. Bəhruzun üzərində nəsə bir şey aldığını heç görməmişdim. Bu baş xarab qız isə son vaxtlar aldığı maaşı ona xərcləyirdi. O gün də bağlı bir qolbağ alıb vermişdi. Arzu başını qaldırıb sadə yalnız bir anlıq nəzər saldı və yenə kitab oxumağına davam etdi. Mən sürəyimdən keçəni gizlətmədim. Yenə sən hədiyə almışsan, valla onu pis öyrədəcəksən. Yaxşı da, yenə başlama. Zərrin tünd boya ilə boyadığı qalın dodaqlarını büzdü. İçimdən gəlir, pulum var Allah'ım. İçindən gəlmir, qorxursan ki, Bəhruz zobillər kimi əlindən çıxar, ona görə gündə bir hədiyə alsan. Niyə belə edirsən axı, minnəti olsun ki, sənin kimi qız onu sevir. Qız deyəsən məndən incidi. Ülkər, səndən saatın necəliyini soruşuram. Səncə Bəhruz bunu bəyənəcək ya yox? Neçəyə almışsan? Bu məni həqiqətən maraqlandırdığı üçün sual verdim. 65 manata. Vay, bəyənəcək, niyə bəyənmir ki, lap əladır. Bunu bayaqdan dedi, forsla dönüb mətbəxtən çıxdı. Özümdən asılı olmayaraq Bəhruzla Amiri müqayisə etmək istədim və gördüm ki, onlar əslində heç müqayisəyə gəlməzlər. Amirdə əsl kişi xarakteri vardı. Məni səkidə yıxılmış görəndə klinikaya apardı, müayinə xərclərimi çəkdi, öz pulu ilə mənə dərman aldı və bütün bunları minnətsiz elədi. Hələ bacısı ilə mənə baş çəkməyə gələndə gül buketi və konfet almağını demirəm. Bəhruz isə belə görünürdü ki, qadın hesabına yaşayan Alfonsdur. Belələrindən zəhləm gedirdi və fikrimcə onlarda şəxsiyyətdən, mənlikdən əsla danışmağa dəyməzdi. Yazıq Zərrin. İstəyirdi ki, biri ilə evlənsin, özünün ailəsi evi olsun, amma oğlan barəsində heç bəxti gətirmirdi. Rastına çıxan ya narkoman olurdu, ya başqa cür baş xarab, ya da indiki qədə kimi səviyyəsiz, şərəfsiz. Bəxti gətirmirdi. Bəxtin bura nə dəxli vardı? Zərrinin başına gələnlər aldığı yanlış tərbiyənin, savadsızlığını və kitab oxumadığı üçün dünya görüşündən, həyat bilgisindən xəbərsiz olmasının nəticəsi idi. Amirin evlilik, daha doğrusu bir-birimizi dərindən tanımaq üçün çıxmaq təklifi barədə qızlara deməmişdim. Zamanı gələndə onsuz da biləcəkdilər. Restoranda olan söhbətimizi xatırlayanda üzüm güldü. Amir ailə məsuliyyəti barədə danışanda necə də ciddi və səmimi idi. Beləsini həmişə etibar etmək, arxalanmaq olardı. Yoxsa sənan, həyata sevgiyə, ailəyə oyuncaq kimi baxan bu oğlan indi özü də nəzərimdə məmnunsuz oyuncaq kimi görünürdü. Bunları düşünərkən birdən ağlıma gəldi ki, kaş Sənanla münasibətə xitam verdiyim günlərdə Amiri tanımış olaydım. Onda ona Kənanın yox, elə Amirin fotosunu göstərərdim. Mənzilin qapısı açıb örtüldü, Zərrin idi, Bəhruzla görüşə gedirdi. Özü də sevinə-sevinə, necə də sevinməsin, çantasında 65 manatlıq hədiyə qol saatı vardı. Deməli, görüş boyu Bəhruz bəyin əhvalı yaxşı olacaq və Zərrinə qarşı kifayət qədər lütfkar davranacaqdı. Ay sənə nə deyim, avam qız. Balaca qazanım qaynamaqdaydı. Telefonumu əlimə alaraq Instagram səhifəmə girdim. Mesaj istəklərində yeni mesaj vardı. Kimdən gəldiyi ilə maraqlananda yenə həmin həyasız oğlandan olduğunu gördüm. Of, sən nə gözəlsən, Ülkər. Sənin o baldaman şirin şəkər dodaqlarından öpmək istəyirəm. Baldaman, şirin şəkər. Bu sözlər canıma yatmadı desəm yalan olar. Biz qızlar öz gözəlliyimizə hər nə qədər əmin olsaq da şirin təriflərə həmişə möhtacıq. Amma bu sarsaq hər kim idisə, bilməli idi ki, biz qızlar əlbəttə tək-tək fahişə ruhluları çıxmaq şərti ilə yalnız sevdiyimiz oğlanla təmasdan ehtiraslanıb zövq alırıq. Digərlərin isə bizim üçün cansız taxtadan fərqi yoxdur. Bunu bilmirdi, çünki ağlı, təfəkkürü eşyənki qədər idi. Nə isə, insan nə qədər arsız olarmış. Elnur adlı bu oğlandan Instagram səhifəmə ilk mesaj Amirlə restoranda görüşdüyümüz günün axşamı gəlmişdi. Mesajda bunlar yazılmışdı. Ülkər, salam, necəsən? Səni universitetimizin qarşısında gördüyüm gündən o gözəl figuran məni dəl eləyir. 24 yaşım var, boyum 1.86, idmançı görkəmli yaraşıqlı oğlanam. Çox ehtiraslıyam. Gizli görüşməyə evim var. Sənlə görüşüb çılğın seks yaşamaq istəyirəm. Səni yataqda hər cür razı salacağımı əmin ola bilərsən. Eyni zamanda sənə maddi və mənəvi dəstək olmağa da hazıram. Cavabını gözləyirəm. Amirlə görüşün fərəyini yaşadığım həmin anlarda bu mesaj məndə yalnız ikra hissi doğurdu. Bloka atmadım, dedim cavab vermədiyimi görəndə rədd olub gedəcək. Instagram səhifəmin profilinə kitab şəkli qoymuşdum. Paylaşımlarda da öz fotom yox idi. Yalnız kitab şəkilləri və bədii əsərlərdən sitatlar paylaşırdım. Buna baxmayaraq adımdan qız olduğumu bilən bəzi sülək oğlanlar direktə yazıb tanış olmaq istəyirdilər. Elələrinə heç vaxt cavab vermirdim. Növbəti gecə özünü Elnur adlandıran oğlan mesajını geri götürərək yenisini göndərdi. Yəqin sən də mənim kimi yataqdasan, kaş bu dəqiqə sənlə olaydım. Sənə günlərlə unuda bilməyəcəyin şirin bir əzab yaşadardım. Əynində nə var? Utanıb çəkinmə, mənə 100% güvənə bilərsən.
Hər şey ikimizin arasında olacaq. Oxuyub sildim. Ancaq o əclaf mesajı oxuyub oxumadığımı bilməyəcəkdi. Sonra bir neçə gün ara verdi və dünən axşam üçüncü mesaj gəldi. Sənin kimi gözəl qız, yəni indiyə kimi heç ehtiraslı anlar yaşamayıb. Bəlkə sevdiyim var, varsa de, daha yazmaram. İndi də bu mesaj, dodaqlarımı sıyırmış, iyrənç bir məxluq. Sanki heç anası bacısı yoxdur şərəfsizin. Geyinib hazırlanmış sürmə mətbəxə girdi. Qızlar, sizcə necəyəm? Cins şalvar və yaxası açıq qara koftasının üstündən geyindiyi açıq xaki rəngli yarım palto sanki əynindən tökülürdü. Bir də palto yazıq neynəsin? Qız o qədər arıq idi ki, nə geyinsəydi belə görünəcəkdi. Sinəsini çox açıq qoymuşdu. Bunu zərrin ya arzu etsəydi, bir tər qəbul etmək olardı. Sürməyə heç yaraşmırdı. Qaldı mənə, mən şəxsən heç vaxt sinəmi açıq qoymaram. Kirpiklərinə çəkdiyi turş topa-topa dururdu. Dodaqlarının kənarına qələmlə çəkdiyi qalın kontur dodaq boyasından çox tünd olduğu üçün xoşa gəlməz bir görünüş yaratmışdı. Halbuki kənarlara çəkilən kontur nazik və dodaq boyasından yalnız bir ton tünd olmalı idi. Arzunun onu eşitmədiyini və ya özünü eşitməzliyə vurduğunu görüb həvəssiz də olsa cavab verməli oldum. Supersən. Doğrudan, sürmə sanki qulaqlarına inanmamışdı. Hə, ilkin ürəyi gedəcək səni görəndə. Nə deyəydim, oğlanla görüşə gedən gənc bir qıza pis görünürsən demək atasını, anasını, bütün diri nəslini, hətta ölənlərini belə qəbirdən çıxardıb söyməyə bərabər olardı. Nəyimə lazım idi belə edib düşməninə çevrilim? Özü bilərdi, bir də can ciyəri ilkin. Biz-biz gülümsüyüb barmağını açıq sinəsinə qoydu. Burada sənin sapfirin olsa, məncə daha yaxşı görünərəm. Nə demək istədiyini tam anlamadığım üçün dinmədim. Nə deysən, boyunbağını bir ikisi atdığına bacına verərsən, deyə məni qıyğacı baxışlarla süzdü. Əlimi qeyri-ixtiyarı olaraq boynumdakı qızıl boyunbağıya uzatdım. Sapfirdən balaca medalyonu olan bu nazik qızıl boyunbağını mənə ali məktəbə qəbul olduğum gün anam vermişdi. Ona isə atamın anasından, yəni rəhmətli Xədicə nənəmdən qalıbmış. Yo, əslində məsələ biraz başqa cür olub. Atamın anası, adını çəkəndə həmişə gözlərim dolan, dünyadan cavan köstüyü üçün nənə deməyə dilim gəlməyən Xədicə nənəm, xəstəlikdən vəfat edəndə tək övladı sayılan atamın 6 yaşı varmış. Babamın ikinci dəfə evləndiyi arvadı nənəmin bütün şəxsi əşyalarına yiyələnir, bu boyunbağı da daxil olmaqla özünə lazım olanları saxlayır. Qalanlarını tarmar edib atır, yandırır. Atam bu medalyonu həmişə anasının boynunda gördüyünü yaxşı xatırlayırmış. İllər keçir, böyüyür, atası vəfat edir, analığı onunla dolanmadığı üçün evdən gedib özünə yeni yurt yuva qurur. Bir gecə həyatdan vaxtsız köçmüş anası yuxusuna girir. Boynunda da həmin bu medalyonlu boyunbağı varmış. Yuxudan ayrılıb hönkür-hönkür ağlayır. Qalxıb analığının sahibləndiyi ata evinə gedərək medalyonu istəyir. Deyir ki, hətta pulunu ödəməyə hazırdır. Bəyim isə hal razılaşmır, tərsiyinə salıb, ölsəm də vermərəm, deyir. Belə olanda atam qəzəblənir. Bu rəhmətlik anamdan xatirə qalan yeganə əşyadır, məndə olmalıdır, deyərək boyunbağını qadının boynundan zorla açıb götürür. Evlənəndə medalyonu anama verərək, bu mənim üçün çox qiymətlidir, heç bir əvəzi yoxdur, yaxşı saxla, deyir. Anam da həmişə üstündə gəzdirirdi. Mən universitetə qəbul olanda yazıq arvad necə sevinib qürurlanmışdısa, boynundan çıxardıb mənə bağışladı. Bunu görən atam yamanca kövrəldi, xeyli fikirə gedib axırda dərindən ah çəkdi və heç nə demədi. Bir gün kəndin ən qoca sakinlərindən olan Həlimə arvad bizə gəlmişdi. Anamla söhbət edirdilər. Mən də bir kənarda oturub onlara qulaq asırdım. Aradan nurunu itirməkdə olan gözlərini mənə zilləyib xeyli baxdı və birdən "Qız rəhmətli Xədicəyə necə də oxşuyur" dedi. Sonra isə mənim təkidimlə nənəmdən danışdı. Xədicə ilə bacı kimi idik. Bu kənddə hələ onun kimi gözəl gəlin olmayıb. Həm gözəli idi, həm də ismətli, namuslu, əl açıq, ürəyi açıq. Bax, bu Mahmudun yaxşı nə xasiyyəti varsa, onu anasından keçib. Atası Ərzrailin biri idi. Burada birdən fasilə verib boynundakı sapfirə hüzünlə baxdı. Sənin boynundakı bu medalyon Xədicə nənənə nənəsindən yadigar idi. Bədbəxt elə əzizləyirdi ki bunu. Ülkər, nə çox fikirləşdin, ver də. Sürmənin səsi məni duyğulandırmış xəyallarımı pərən-pərən saldı. Yo, bunu kimsəyə vermərəm, nənəmdən xatirədir, dedim. Bir dəfəlik istəmirəm ki, bir iki saatə qaytaracam da. Yo, verə bilmərəm. Səsim deyəsən yaman kövrək çıxmışdı. Sürmə, yaxşı vermirsən vermə, daha niyə ağlayırsan, deyərək narazı halda mətbəxi, sonra isə mənzili tərk edərək getdi. Bu zaman onun ardınca baxan Arzu, qızda üzə baxa da deyib başını mənalı tərzdə bulayaraq yenidən qarşısındakı dərsliyə daldı. Qazanı qazın üstündən yenicə götürmüşdüm ki, qapımın zəngi çalındı. Gələn könüllüydü, yüngülcə qucaqlaşıb öpüşdük. Sonra ona yataq otağına ötürdüm, başımı mətbəxin qapısından içəri salıb,
Arzu, mənim könüllə biraz özəl söhbətim var, dedim. Sadəcə mənə baxaraq başını tərpətdi. Gözlədiyim kimi heç nə soruşmadı. Hə, Arzu belə qızıydı. Xalam qızı ilə çarpayının üstündə oturmuşduq. Qız ürəyinə sanki nəsə damıbmış kimi narahat görünürdü. Söhbətə necə başlayacağımı bilmirdim. Bir qədər susub dayanandan sonra kəsəsinə dilləndim. Eşitdim, sən Kənana nişanlanmaq istəyirlər. Hə, analarımız elə bir şey danışıblar, dedi. Bəs sən necə baxırsan bu işə? Mən? Hə də, sən özün nə deyirsən? Nə deyəcəm ki, Kənanın məndən xoşu gəlib, mən də onu çox istəyirəm. Əsəbimi boğmağa çalışsam da buna nail ola bilmirdim. Odur ki, səsim kobud çıxdı. Kənan səndən xoşlana bilər, çünki barəndə heç nə bilmir. Nəyi bilmir? Heç nə anlamırmış kimi gözlərini döydü. Özünü cicdiyə qoyma da, könül. Kim bilməsə də, mən bilirəm ki, eyni saatda Vazif və Lətiflə yatağa girmisən. Ondan sonra da nə zamandır Lətiflə olursan. Qız narazı halda başını silkələdi. Mənə niyə belə danışırsan, Ülkər? Yatağa girmisən nə deməkdir? Özün yaxşı bilirsən ki, o gün o alçaqla könüllü olmamışam. Məni zorlayıblar. Mən Vazifi sevirdim. Onunla evlənəcəyimizi düşünürdüm. Hardan biləydim Oğraşın alçağın biri olduğunu? Mənə zorla sahib oldu. Sonra da Lətifə verdi. O mənzil də Lətifin imiş. Əclaf orada tək yaşayırmış. Mənlə əlaqədə olarkən telefonla videomuza çəkmişdi. Bugünə qədər dəmi video ilə şantaj edərək məni zorluyur. Burada mənim nə günahım var? Lətifin adını çəkəndə barəsində söyüş işlətsə də hiss etdim ki, oğlana nifrət etmir. Ya da bəlkə səhv edirdim. Lətifi mən də yaxından görmüşdüm. O anlar mənə yaxın gözlərində yırtıcı bir şəhvət hissi vardı. Amma xislətindən xəbərsiz olan insanlar bir qız idmançılara məxsus ideal boy buxununa, üzündəki kişi yaraşığına vurula bilərdi. Hər halda xalam qızının sözləri məni bir qədər düşünməyə vadar etmişdi. Sözlərində həqiqət vardı. Yəni, yazıq qız pozğun həyatda bilərəkdən qədəm qoymamışdı. Vazeh ilə evlənəcəyini ümid etdiyini mən də bilirdim. Nə edəydi ki, sevdiyi oğlan mənəviyyatı cındır parçası olmuşdu. Lakin indi bu qız günahkar sayılsa da, sayılmasa da, mənim üçün əsas məsələ Kənanın təmiz adı, qüruru, heysiyyəti idi. Söhbət sənin günahından getmir, dedim. Bəs nədən gedir? Mən Kənanın sənlə evlənməyinə razı ola bilmərəm. Niyə axı? Heyrətləndim. Necə yəni niyə? Qəribə qızsan, ha? Kənan mənim doğma qardaşımdır. Necə razı ola bilərəm ki, onun həyat yoldaşını deyib bir yastığa baş qoyduğu qadın eyni zamanda Lətifin məşuqəsi olsun? Sən Sərhad ya Ramil üçün belə bir şeyə razı olarsan, düzünü de. Dərindən köks ötürdü. Mən sən düşündüyün qədər namussuz deyiləm. Ölərəm, amma Kənana xəyanət etmərəm. Evlənsək, kəndə sizin evə gəlin gedəcəm. Ondan sonra Lətif məndən əl çəkəcək. Birdən əl çəkməsə, durub o uzaqlıqda yolu dalımca gəlməyəcək ki. Gəlməz, amma çəkdiyi videonu internetdə paylaşar. Hələ bəlkə birbaşa Kənana göndərər. Onda təsəvvür edə bilirsən, nələr ola bilər. Elə şey etməz. Niyə bu qədər mərd oğlandı yəni? Mərdliyi gözünə girsin, amma evli olduğumu bilsə elə şey cəsarət etməz. Lap yaxşı edər, o cəsarət deyil, manyaklıqdır. Bir də tutaq keçin eləmədi. Yenə də qardaşımın səninlə ailə qurmasına razı ola bilmərəm. Necə ola bilər ki, səni halal arvadı qəbul eləsin? Kimdələ nə oyunlardan çıxmandan xəbərsiz halda həyatını sənlə davam etdirsin? Bu, onu eşək yerinə qoymaq sayılmazmı? Kənan kimi oğula bunu necə layiq bilirsən? Könül birdən hıçqırıb ağlamağa başladı. Kənan doğma qardaşındır deyə onu düşünürsən, amma mən dözgə deyiləm axı, düşmən balası deyiləm, doğmaca xalanın qızıyam. Bəs mən niyə düşünmürsən? Bir qələt eləyib Vazeh it oğluna inanmışam deyə indi belə çıxır ki, artıq mən yoxam, artıq məhv olmuşam və bundan sonra yalnız Lətif kimilərin məni alçaldaraq başıma eyrənc oyunları gətirməsi üçün yaşayacağım. Axı mən də insan kimi yaşamaq istəyirəm. Mən niyə göz görə öldürürsüz? Biz heç nə etmirik, sən özün özünə etmisən. Ona yazığım gəlsə də küskün halda dilləndim. Etmişəm, qələt eləmişəm, başımı daşlara döymüşəm. Çox Vazeh ilə ilk yazışdığım gün barmaqlarım qırılaydı. İndi nə edim? Keçmişi qaytarmaq olar səncə? Mənim 20 yaşım var. Yəni deyirsən artıq bütün arzularıma da, insan kimi yaşamaq şansıma da son verilib. Yəni mənim üçün doğrudan hər şey bitib. Sən də qızsan, eyni yaşdayıq. Nə olar, heç olmasa sən mən anla. Sənə deyən yoxdur ömrüm bitsin, arzularım bitsin, deyə təəssüflə başımı buladım. Lətfi bir yola başından rədd elə, sonra ağlı başında biri ilə bir-birinizi sevib ailə qurarsınız. Amma həmin oğlan Kənan ola bilməz. Özün təsəvvür elə, Kənanla evlisiniz birdən bu sır ortaya çıxır. Kənddə amı qardaşıma xoş qeyrət kimi baxır. Onun qeyrətli ürəyi buna necə tab gətirə bilər? Könül yanaqlarını ıslatmış göz yaşlarını əlinin arxası ilə silib istehzalı gülümsədi. Deyirsən nə vaxtsa biri mənimlə ailə qurar, hə?
Belə bir mərdanə yaxşılığı mənə doğma xalam oğlu etməyəcəksə, başqa hansı oğlan edər? Özün görürsən ki, məni zorla əxlaqsız, çirkin yola sürüklüyüblər. Lətifin əlində acizəm, düşdüyüm bəladan xilas ola bilmirəm. Nə də heç bir yol görmürəm bu bataqlıqdan çıxmaq üçün. İndi sən de görün, bu acınacaqlı halımdan kimdən kömək istəyim? Yadlardan? Kənanın mənimlə evlənib öz doğma xalası qızının namusunu, hətta həyatını xilas etmək imkanı varsa, bunu niyə etməsin? Deməyə söz tapmadığım üçün susurdum. Aldığı ailə tərbiyəsinin kasadlığından və nadanlığı cubatından böyük bəlaya düşmüş xalam qızının axırıncı sözlərini haqsız saymaq çətin idi. Ona rəhmim gəlirdi, kömək etmək istəyirdim. Amma necə kömək edəcəyimi bilmirdim. İçimdən gəlməsə də nəticəsinə inanmasam da bunu deməyə özümü məcbur hiss etdim. Hər şeyi Kənana danış. Əgər yenə də sənlə evlənmək istəyərsə, mən daha işinizə qarışmayacağım. Donuq nəzərlərlə üzümə baxan qız başını ağır-ağır tərpətdi. Ona həqiqəti deyə bilmərəm. Niyə? Çünki Kənan qeyrəllidir, mərddir, amma Azərbaycana Marsdan gəlməyib, nə də Avropalıdır. Qorxuram ki, bütün başqa oğlanlar kimi yalnız öz adını düşünüb məni rədd eləsin. Düz deyirdi. Oğlanlarımızın kiçik bir hissəsi Sənan, Vazeh, Lətif kimi qeyrətsiz idisə, əksəriyyəti mentalitetin əsrinə çevrilmiş namus mütəccəməsidir. Kənanın sonunculardan fərqli ola biləcəyim mənim də ümidim yox idi. Onda mənim sənə heç bir köməyim deyə bilməz dedim. Qız çarəsiz halda zarıdı. Bəs nə edim, Ülkər? Kənanla danış, onu istəmədiyini de. Əgər bunu etməsən, onda mən hər şeyi qardaşım özüm danışacağım. Bunu əslində qızı qorxutmaq üçün deyirdim. Hər şeyi Kənana danışsam, o uğursuz gündə həmin mənzilə könüllə birlikdə mənim də getdiyim məlum olacaqdı. Bunu isə mənə nə Kənan, nə də digər ailə üzvlərim bağışlayardılar. Kənanla danışmayacağım, deyə könül birdən səsini qaldırdı. Onda özüm bil, iki dünya bir olsa sizin nişanlanmanızda imkan verə bilmərəm. Bunu demişdim ki, qız birdən əsəbi halda ayağa qalxıb, Allah sənin bəlanı versin, deyərək qapıya doğru getdi. O gedəndən sonra bir müddət oturduğum yerdə qalaraq haqlı olub-olmadığım barədə düşündüm. Xalam qızına çox acıyırdım. Amma bu məsələdə nə edə bilərdim? Onun Kənanı aldadaraq həyatına daxil olmasına, adımızın ləkələnməsinə necə laqeyd qala bilərdim? Birazdan qalxıb mətbəxə keçəndə telefonun əlində tutmuş Arzunu gözləri ağlamaqdan qızarmış halda gördüm. Səbəbini soruşanda susub heç nə demədi. Arzu canım, de görək nə olub deyə israr elədim. Dinməzcə telefonunu mənə uzatdı. Alıb baxdım. Ekranda Zəki adlı oğlanın şəxsi Instagram profili idi. Burada özünün çox sayda fotosunu paylaşmışdı. Bir şey anlamasam da barmağını ekranda gəzdirərək bir neçə paylaşımına baxdım. Oğlan mənə tanış gəlirdi. Nissan markalı avtomobilə söykənib çəkdiyi fotonu görəndə isə bunun Emilla ilə gül buketi göndərən oğlan olduğunu xatırladım. Amma onun adı Orxan idi. Səhifənin başına gedib bir daha profil sahibinin adına baxdım. Zəka. Bu nə deməkdir? Soruşdum. İndi təsadüfən qarşıma çıxdı, deyə Arzu köks ötürdü. Adı Orxan deyilmiş, mənə yalan deyib. Telefonunu özünə qaytardım. Yaz, izahat tələb elə. Yazım deyilsən, tərəddüdlə dilləndi. Əlbəttə, bəlkə məntiqli bir izahı olacaq. Yaxşı. Zəkanın direktinə yazdı. Sən məni aldatmısan, adın Orxan yox, Zəkaymış. Əsas səhifəni də məndən gizlətmisən, niyə belə edirsən axı? Yarım saada kimi cavab gözləməli olduq və nəhayət o gəldi. Xanım, siz kimsiniz? Məndən nə istəyirsiniz? Orxan kim deyilsin, anlaya bilmirəm. Mənlə Orxan adı ilə danışan oğlan deyilsiniz? Mən hər kəsi öz adımla danışıram, adım da Zəkadır. Arzu başını qaldırıb mənə təəccüblə baxanda, üzr istə və oradan çıx dedim. Üzr istəyib səhifədən çıxdı. Məsləhət gördüm ki, indi də Zəkanın səhifəsinin fotosurətini Orxana göndərərək onu nə səbəbə aldatdığını soruşsun. WhatsApp-a girib surəti göndərdi və ardınca da yazdı. Sən məni aldatmısan, göndərdiyin fotolar sənin deyilmiş, səndən təcili zat istəyirəm. Qarşı tərəf mesajı oxusa da cavabı xeyli yubandı. Bağışda Arzu, bunu sənə olan sevgimdən etmişəm. Mən əslində eybəcərim biriyəm, qorxdum mənlə danışmazsan, ona görə belə etdim. Sənə başqasının fotosunu göndərdim, adım səhqətən Orxandı. Axmaqlıq eləmişəm, bağışda. Arzu bir müddət gah mənə, gah da oğlanın mesajına baxdı. Dolub durmuşdu, nəhayət mənim məsləhətimi gözləmədən özü yazdı. Elə bu dəqiqə əqi fotonu göndər. Bir neçə dəqiqə sonra ekrana gələn fotodan bizə eybəcər bir oğlan baxırdı. Hətta o qədər eybəcər idi ki, zərinin belələri barədə dediyi tüpürcəyim heyifdi deyə üzünə tüpürmərəm sözləri yadıma düşdü. Üz gözümü turşudaraq, ay qız bu nədir deməkdən özümü saxlaya bilmədim. Sanki şok keçirilmiş kimi yerində quruyub qalmış Arzu bu sözlərindən sonra birdən kəskin hərəkətlə ayağa qalxıb yataq otağına qaçdı. Bir dəqiqə sonra oradan qızın hıçqırıq ağlamaq səsləri gəlirdi.
Başımı itirmişdim. Bilmirdim könülün dərdini çəkim yoxsa bunun. Yenə həmin Türk ailə restoranında üzbəyüz oturmuşduq. Amir bu dəfə Urfa kebabı sifariş vermişdi. Yeməkdən əvvəl və yemək vaxtı uşaqlıq illərindən, orta məktəb həyatından danışır. Mən isə onu maraqla dinləyirdim. Əsl centilmen xarakterli bu oğlan mənə getdikcə daha artıq doğmalaşırdı. Hiss edirdim ki, onu sevməyə başlamışam və bu sevgi sənana qarşı keçirdiyim keçici duyğulardan daha güclü, daha etibarlıdır. Amma bilmirəm məndən 7 yaş böyük olduğuna görə idi, ya nədənsə ondan hələ də utanırdım. Biz yeməyimizi bitirəndə Amirin monoloqu da sona yetdi və ofisianta çay gətirməsini tapşıraraq yeni mövzuya keçdi. Ülker, mənə elə gəlir ki, artıq hər kimiz bundan sonraki həyatımızı birlikdə keçirmək barədə ümidlə düşünürük. Buna görə də mən səni, yəni həyatda qoşa addımlayacağım Ülkəri daha dərindən tanımaq istəyirəm. Mən qapalı insan deyiləm, deyə gülümsədim. Nəyim varsa üzlədi və məncə, sən artıq bütün xasiyyətimi öyrənmisən. Amir də ciddi tərzdə gülümsədi. Söhbət yalnız xasiyyətindən getmir, sənin bütün keçmişini öyrənmək istəyirəm. Bu mənim üçün çox maraqlıdır. Dərhal sənanı xatırlayıb tutuldum. Anlamadım. Yəni, Amir vacib bir söhbətə başladığını göstərən tərzdə boğazını artladı. Məndən əvvəl sevgi yaşayıb yaşamadığını bilmək istəyirəm. Fikrimcə, hər ikimizin bunu qarşı tərəfdən soruşub öyrənməyə haqqımız var. Doğrusu, mən belə düşünmürəm. Pərt halda dilləndim. Mən ilk dəfə səkidə yıxılıb qalarkən tanış olduğum, xasiyyətinə bələd olduqca sevməyə başladığım, ailə quraraqsa ömrüm boyu sadiq olacağım və mənə sadiq olmasını istəyəcəyim bir Amir tanıyıram. Bu Amirin keçmişdə kiminlə sevgi yaşaması mənə maraqlı deyil. Ciddi deyirsən, deyə oğlan təəccübləndi. Hə, ciddi deyirəm, dedim. Ağıllı qızsan, nədənsə yüngülcə köks ötürdü. Amma gəl bir-birimizin fikrinə hörmətlə yanaşaq. Mən səni sevirəm və bu səbəbdən keçmişinlə bağlı hər şey mənə maraqlıdır. Pis və yaxşı fərq etməz, hər şey. Bax, Ülker, necə yazaydım, ağıllı adamlar deyirlər ki, vətəni seviriksə onun tarixini öyrənməliyik. Pis ilə, yaxşısı ilə hər şeyi bilməliyik ki, vətən olan sevgimiz bütöv, məntiqli və daimi olsun. Bu müqayisə yerinə düşdü ya yox, bilmirəm. Düşmədi, gülümsəyərək sözünü kəstim. Niyə? Vətənin tarixini dərindən öyrənməliyik, çünki anamızdır, hamımıza məxsusdur, eyni zamanda o torpaqdır, insan deyil. İnsan isə kimsəyə dəxli olmayan özəl həyatı olur. Amirin də üzündə təbəssüm göründü. Yaxşı Ülker, sənlə mübahisə etməyəcəm, amma biz sənin də razılığın olarsa, tezliklə ailə quracaq. Sənlə tanış olana kimi mənim üç qadınla münasibətim olub. İndi deyirsən, onları bilmək, tanımaq sənin üçün heç maraqlı deyil. Yox, dedim. Qəribə qızsan. Danışsan, bəlkə də maraqlı dinləyərəm, necə olmasa sənin həyatındır. Amma inan ki, bu heç nəyi dəyişməyəcək. Necə yəni? Yəni, sənlə münasibətimə təsir etməyəcək. Düşünəcəm ki, barəsində danışılan bu Amir mənə qədər ki Amirdir və mənə dəxli yoxdur. Çox gözəl. Afsiyantın gətirdiyi çaydan bir qurtum içərək stulda yeni rahatladı. Onda danışacam. Qoy biz evlənəndən sonra kimdənsə eşitsən, sənin üçün yeni xəbər olmasın. Deməli, 23 yaşa keçmişdim. Əskərlikdən yeni gəldiyim vaxtlar idi. Xırdalanda bizimlə eyni binada yaşayan Gönçə adlı qızla aramızda sevgiyə bənzər münasibət yarandı. Anamgil hələ o vaxtda mənə evlənmək üçün tələsdirirdilər. Qızla görüşməyə başladıq, şəhərə çıxırdıq, kinoya, parka, alış-veriş yerlərinə, kafeyə filan gedirdik. Gizlətməyəcəm, artıq evlənəcəyimizə qəti əmin olduğumuz üçün aramızda ciddi pərdə yox idi. Bunu deyərkən təbii ki, yataqdan danışmıram. Söhbət öpüşməkdən, qucaqlaşmaqdan gedir. Bu yerdə içimdən bir gizilti keçdi. Bu nə idi, qısqanslıqdı mı? Yox, nə qısqanslıq? Axı söhbət başqa bir Amirdən. Yəni, mənə qədər ki, Amirdən gedirdi. Bəs onda bədənimdən dalğa kimi keçib gedən xoşa gəlməzsiz nə idi? Bəlkə bir cütlüyün özəl münasibətləri barədə eşitməyim qıcıqlandırmışdı məni. Ola bilər, başqalarının özəl əlaqələri haqda deyilənləri dinləmək, yadbinin kirli çamaşırını görmək kimi ürək bulandırıcı idi mənim üçün. Hə, Amir söhbətinə davam etdi. Nə yaxşı ki, nikah olmadan gəzmək, görüşmək imkanımız vardı. Bu imkanla onun elə bir xasiyyətini öyrənmiş oldum ki, əgər bu evlənəndən sonra ortaya çıxsaydı, həyatım zəhərə dönəcəkdi. Nə xasiyyəti idi ki o, maraqla soruşdum. Ac gözüydü, gözü yuxarılarda dolaşırdı. Yaxşı bir şey görən kimi onun sahibi olmadığı üçün kədərlənirdi. Və bu məni narahat etməyə başlamışdı. Bu Opel-i onunla görüşdüyümüz vaxtlarda almışam. Biləndə heç sevinmədi, çünki kişinin qızı daha bağlı maşına minmək istəyirmiş. Beləcə soydum ondan və bir gün dedim ki, bizimki tutmaz, mən səni xoşbəxt edə bilməyəcəm, ayrıldıq. O günlər içimdə bir boşluq yaşayırdım. Qızlara inamım azalmışdı. Ailə qurmağım necə çətin bir şey olduğunu düşünərək dilxor olurdum.
Elə həmin vaxtlar qonşu binada yaşayan Çimnaz adlı gənc qadın mənlə yaxınlıq etməyə səy göstərirdi. Ərindən boşanmışdı, 4 yaşlı qızı ilə yaşayırdı. Gözə gəlimdə zahiri görkəmi və mehriban xasiyyəti də məni ələ ala bildi. Onun mənzilində görüşməyə başladıq. Həftədə bir dəfə yanına gedir, hər gedəndə də mütləq ərzaqdan filandan alıb aparırdım. Qızına tez-tez hədiyələr alırdım. Sonra gördüm ki, qadın mənə bağlanır və nə vaxt ayrılmağımız ağır olacaq. Bu yandan da anam əlaqəmizdən xəbər tutmuşdu. Dedi ki, evlənən vaxtındır, adın elələri ilə çıxsa, ağıllı qızlar sənə yaxın durmayacaqlar. Nəysə, Çimnazdan da ayrıldım. Yazıq qadın həmin günlər necə də pis olmuşdu. Onunla olduğum sonuncu gün xeyli göz yaşı tökdü. Amirin fasilə verdiyini görüb dilləndim və sonra başqa söz tapmadığım üçün sustum. Amir isə söhbətinə davam etdi. 27 illik həyatımda üzücü səhvim isə iş yerimizdəki mələkə ilə bağlıdır. Cazibədar dili ilə ilanı yuvasından çıxara biləcək qədər qılıqlı bir qız idi. Başını çox ağrıtmayacağım, bir-birimizə mehir saldıq. Birlikdə şəhərə gəzməyə çıxdıq. İş yerində hamı bizim sevgili olduğumuzu və tezliklə nişanlanacağımızı düşünürdü. Bir gün birlikdə kafedən çıxanda qızı Nərmanovdakı mənzilimə apardım. Atam həmin iki otaqlı mənzili mənim üçün yeni almışdı. İçində hər avadanlıq olsa da heç kim yaşamırdı. Orada Mələkə özünə çox sərbəst apardı. Ağlım başımdan necə aldısa ona yataq təklif etdim. Azacıq tərəddüddən sonra razılaşdı. Sonra bu hal mütəmadi davam etməyə başladı. Hə, bir gün Mələkəni bir qədər qeyri-adi görkəmdə şöbə müdürümüzün kabinetindən çıxanda gördüm. Mənlə qarşılaşanda pərt oldu. Buna əhəmiyyət verməməyə çalışdım. Düşündüm ki, Mələkəm mənə heç zaman xəyanət etməz. Həm də evli bir kişi ilə heç etməz. Lakin sonra qulağıma bəzi söhbətlər çatdı. Şirkət əməkdaşları Mələkə ilə müdürün intim əlaqələri barədə pıçıldaşır, məni görəndə qəribə nəzərlərlə baxırdılar. Bunun bir kişi üçün necə ağır bir şey olduğunu təsəvvür etsənmi? Xəyanətin dəqiq biləndən sonra iş yerinin yanındakı parka çağırdım. Orada əməlin üzünə vurub əlaqəni bir dəfəlik kəstim. Söhbətini bitirib gözlərimin içinə baxanda utandığımdan baxışlarımı yayındırdım. Bir dəqiqəlik sükutdan sonra yenidən dilləndi. Həyatımızı əbədi olaraq birləşdirəcəyimiz üçün bunları sənə danışmağa özümə vicdan borcu bildim. Düzünü də qəlbinə toxunmadım ki. Yox, qəlbimə əsla toxunmamışdı. Deyəsən, heç qısqanslıq hissi də keçirmirdim. Gönçə, Çimnaz, Mələkə, bunlar Amirin keçmişində qalmış qadınlar idi. Sevgi maceraları mənim Amirimlə yox, başqa Amirlə, məndən əvvəlki Amirlə olmuşdu. Yaxşı, əgər belədirsə, bəs içimdəki xoşa gəlməz narahatlıq nə ilə bağlı idi? Dedim, axı qısqanmadım. Bəs nə idi qəlbim incidən? Hə, Mələkə, biz evlənib Nərmanovdakı mənzildə yaşamağa başlayanda Gönçə və Çimnazla bağlı intim xatirələr Amirin Xırdalandakı ata məhəlləsində qalacaqdı. Mələkə isə həmin mənzildə Amirlə olmuşdu. Həm də məndən qabaq. Görəsən, o mənzilə gəlin köçəndən sonra bu xəyanətkar qızla bağlı xoşa gəlməz hissi içimdən söküb ata biləcəkdimi? Hə, Ülkər, Amirin səsi mənə fikirdən ayırdı. Etiraflarım qəlbimi incitmədi ki. Yox, dedim. Həqiqətən mi? Sənin ciddimsə üzr istəyirəm. Düşündüm ki, sonradan xəbər tutmaqdansa indi bilməyin yaxşıdır. Yox, həqiqətən incitmədin. Sənə dedim axı, keçmişdə nə olubsa, keçmişdə də qalıb və münasibətimizə dəxli yoxdur. Çox gözəl, mən də eynən sənin kimi düşünürəm, dedi və məni mənalı nəzərlərlə süzüb əlavə etdi. İndi növbə sənindir, sən danış görək, mənə qədər nələr yaşamısan. Sənan öz namərd siması ilə gəlib gözlərim önündə dayandı. Mənə baxıb iyrənc bir təbəssümlə gülümsüyürdü. Bu qorxunc xəyalı qovmaq üçün başımı silkələdim. Mənim həyatımda elə şeylər olmayıb. Necə şeylər? Sənin danışdıqlarına bənzər şeylər. Mən bildiyim kimi kənddə doğulub böyümüşəm. Atamın da, qardaşlarımın da xasiyyəti sərtdir. Bakıya gələnə kimi bütün həyatımı onların gözləri qarşısında keçib. Bəs Bakıya gələndən sonra, ondan sonra da, yəni qısa desəm, mən bugünə qədər kimisi ürəkdən sevməmişəm. Amirin üzündən həlim bir təbəssüm keçdi. Sən sevməyə bilərsən, amma əminəm ki, səni sevən çox olub. 20 yaşın var. Ətrafındakı bütün qızlardan gözəl və cazibədarsan. Bu səbəbdən indiyə qədər heç kimlə səthi də olsa sevgi yaşamamağın inandırıcı görünmür. Mən səninlə kifayət qədər səmimi oldum. Sən də səmimi ol. Sənə bu yaraşır, Ülkər. Düz deyirdi. Az əvvəl mənlə heç kəsin ola bilməyəcəyi qədər səmimi olmuşdu. Mən isə bunu bacarmayacaqdım. Axı sənin aramızda olanları qızlara danışmağa utanacağım halda ona necə etiraf edəydim? Bir də ki, o xəyanətkar oğlanla yaşadıqlarım mənim bir gənc qız olaraq özəl sirrim idi. Kimsə bundan xəbər tutmamalı idi. Ömürlərimdə bir kitabı axıra kimi oxumamış zərrin ya könül kimi sadəlöv ola bilməzdim. Yaxşı, bəs sənanla olan sirrim nə zamansa mənsiz açılarsa,
Bir anlıq təsəvvür etdim ki, Amir ilə evlənmişik, xoşbəxt ailə həyatı sürürük və birdən alçaq xislətli Sənan oradakı yarıçılpaq fotolarımı telefonunda Amirə göndərir. İlahi, bu necə də dəhşətli bir şey olardı. Amir haqlı olaraq mən sənlə ilk gündən dürüst və səmimi oldum, sən isə məni aldatdın deməzdimi? Amma Sənan demişdi ki, fotoları telefondan silib. Görəsən ona inanmaq olardımı? Yox, məni sevdiyini dediyi halda otaq yollaşma mesaj yazan birinin sözünə necə inanmaq olardı? Ülkər, hə, səni gözləyirəm, sən heç nədən çəkinmədən danışa bilərsən. Bir oğlan vardı Sənan adında. Bunu mənmi dedim? Əlbəttə mən dedim. Masanın arxasında Amirlə ikimizdən savayı adam yox idi. Başqa kim deyəcəkdi? Amma inanın, həmin sözlərin dodaqlarım arasında necə çıxdığını özüm də bilmədim. Aha, Amir mənə tərəf əyildi. Yeni Günəşlidə bir mobil telefon mağazasında işləyir, proqramçıdır. Aha, Amir bütün diqqətini toplayıb danışmağımı gözləyirdi və artıq geriyə yolum qalmadığı üçün etirafa başladım. Birinci kursun 2 həftələri idi. Atam mənə telefon alması üçün Sərhada pul göndərdi. İkimiz birlikdə həmin mağazaya getdik. Sənan xalan oğlunun sinif yoldaşı olubmuş. Biri yaxşı qarşıladı, amma gözünü məndən çəkmirdi. Telefon və nömrə alıb evə qayıtdıq. Üstündən neçə də həftə keçdiyi yadımda deyil, WhatsApp-ma yazdı. Kim? Sənan. Eləcə hal-əhval tutdu. Telefonun necə işlədiyini soruşdu. Sonra necə oldu bilmirəm. Bir də ayırdım ki, artıq onunla yazışırıq. Sən də ondan xoşun gəlmişdi. Amir sözümü kəsdi. Hə, dedim. Aha, davam elə. Onun təkidi ilə parkda görüşdük. Məni kafeyə apardı. Sonra yay tətili başladı, rayonumuza getdim. Kənddə olanda da hər gün yazışırdıq. Bir-birimizə fotomuzu göndərirdik. Necə foto? Amir yenə sözümü kəsdi. Çılpaq. Başımı kəskin şəkildə yerlədim. Yo, yo, nə danışırsam, mən elə şey edə bilmərəm. Üst geyimdə olan adi fotolar. Amir əl çəkmədi. Adi deyəndə ki, tam olaraq elə də yox. Alt paltarında. Xəcalətimdən susub başımı aşağı dikdim. İndi artıq özümü sevgilisinə etiraf edən biri kimi yox, müstəntiqə ifadə verən şübhəli biri kimi hiss edirdim. O isə məni danışdırmağa tələsirdi. Aydındır, davam elə. Sonra dərslər başladı, Bakıya gəldim. Arzu birinci kursa qəbul olmuşdu. Atasının xahişi ilə xalam gildən çıxıb onunla mənzil kirayə eləməli oldum. Hamamın qızdırıcısı işləmirdi. Sənandan kömək istədim. Özü ilə usta gətirib problemi həll etdi. Sonra bir gün tort alaraq mənə baş çəkməyə gəldi. Üçümüz birlikdə çay içdik, söhbət etdik, çıxıb getdi. Aranızda heç nə olmadı. Amir ağlından keçirdiyi nələrsə məndən qoparmağa inadla can atırdı. Öz-özümə dedim ki, Ülkər, bəlkə bəsdi, burada saxlayasan. Bəlkə sənanla öpüşdüyün üstündən adlayaraq birbaşa ayrılığınızın səbəbi nə keçəsən? Axı, hər xırda şeyi açıb tökərək Amirin kişilik qurunu incitmək nəyə lazımdı? Amma yalan danışmağı bacarmadım və o gün yox, dedim. Düzdür, Arzu mətbəxtə olmayanda məni öpməyə cəhd etdi, amma buna imkan vermədim. Arzunu çağırıb bizimlə süfrə arxasında otuzdurdum. Bəs hansı gün Amir verdiyim ani fasiləyə dözmədi. Sonra bir dəfə də gəldi, onda mətbəxtə ikimiz idik. Arzu yataq otağında dərslərini hazırlayırdı. Sənan yenə məni öpmək istədi. Dodaqlarından Amirin səsi titriyirdi. Hə? Və bu dəfə sən də qarşılıq verdin, hə? Ağzımı aça bilmək üçün bir neçə dəfə udqunmalı oldum. Doğrusu heç bilmirəm necə oldu. O an mən bir-birimizi sevdiyimizi zənn edirdim və düşünürdüm ki, evlənəcək. O gün başqa nə oldu aranızda? Heç nə. And iç. Kənanın canı üçün heç nə. Yaxşı, bəs sonra? Bir anda ağlımı itirib ona qarşılıq verdiyim üçün çox pis olmuşdum. Ona dedim ki, bir də mənzilə gəlməsin və daha gəlmədi. Başqa yerdə də görüşmədik. O çox təkid edirdi, mən razılaşmırdım. Bir gün Arzu Sənanın ona yazdığı mesajı göstərdi. Qızla görüşmək istəyirdi. Bu xəyanətini biləndən sonra ondan bir dəfəlik ayrıldım. Bir ilə yaxındır nə üzünü görmüşəm, nə səsini eşitmişəm. Başqa? Anlamadım. Sən ondan başqa kiminlə sevgi yaşamsan? Heç kimlə, sənə qədər həyatıma girən təkcə o olub. Məgər bir nəfər azdı, Amir dodaqlarını gəmirdi. Hələ utanmadan danışsan da. Axı sən özünü təkid etdin. Yanımızdan keçən afisiyantın eşitməməsi üçün pıçıldadım. Mən sənə ağıllı və ismətli qız bilirdim. Bu sözlər mənə güllə kimi dəydi. Xahiş edirəm, təhqirə keçmə. Kəs səsini. Amir əlini zərblə masaya vurdu. Əsəblərini zorla cilovlayırdı. Yaxın masalardakı müştərilər bizə tərəf baxıb aralarında nəsə danışırdılar. Düşdüyüm durumdan xəcalət çəkərək, Amir, qurban olum, sakit ol, bizə baxırlar, dedim. Birdən qalxıb kassaya doğru getdi. Yeməyin pulunu ödəyib qaydanda mən də durdum. Birlikdə restoranı tərk etdik. Operi saxladığı yerə yetişəndə qapını açıb ön oturacaqda oturdum. Əsəb və həyəcandan bütün bədənim əsirdi.
Amirin səmimi etirafına bu qədər ciddi təpki verəcəyi ağlıma belə gəlməmişdi. Danışmağıma peşman olmuşdum. Lakin artıq gec idi. Ağızdan çıxan sözü qaytarmaq mümkün deyildi. Amir sükanın arxasına keçsə də mühərriki işə salmağa tələsmirdi. Gərgin keçən bir neçə dəqiqəni beləcə oturduq. Lakin bu fırtına qabağı sakitliyə bənzəyirdi. Birdən daha da sərtləşmiş üzünü mənə çevirdi. O bir qeyrətin telefon nömrəsi durur səndə. Yo, çoxdan silmişəm, dedim. Onda dəqiqdə görüm, işlədiyi mağaza hardadır. Sual mənə açıqca narahat etdi. Mağazanı niyə soruşursan, gedib ona nə deyəcəksən? Onun sənə dəxli yoxdur, mağazanın yerinidir. İstəmirəm gedib onun qarşısında haqsız duruma düşəsən. Mən haqsız iş tutmamışam ki, haqsız duruma düşəm. Mən kişiyəm, sənin kimi qeyrətsiz deyiləm. Bir qızı yoldan çıxarıb sonra da atan odur. Doğrusu, mənə görə davadalaş çıxmasını əsla istəməzdim. Həm də Sənana onu Kənan adlı oğlana dəyişdiyimi demişdim. İndi Amir üstünə gedərsə, Sənan yalan danışdığımı və onu hələ də unuda bilmədiyimi düşünəcəkdi. Onunla üz-üzə gəlməyini istəmirəm, deyə mızıldandım. İstehzalı tərzə gülümsədi. Niyə? Qorxursan ki, sənin gizlətdiyin nələrsə o deyər? Mən sənə heç nə gizlətmədim, dedim və başqa çarəm qalmadığı üçün Sənanın iş yerini bildirməli oldum. Yeni günəşli də xalam gilin evinin yerini sənə demişəm. Telefon mağazası ora ən yaxın Bravo supermarketinin arxasındadır. Amir sub heç nə demədi və yalnız bir qədər sonra yenidən əsəbi halda danışmağa başladı. Düz deyiblər, suyun lalaxanı, adamın yerə baxanı. Səni görən deyər ki, dünyada bu qızdan ağıllısı, əxlaqlısını tapmaq mümkün deyil. Amma digər ki, Ülkər xanımın əməlinə bax. Atası Bakı yoxmağa göndərib, bu istə əxlaqsız oğlanlarla yazışır. Onlara çılpaq fotosunu göndərir və bunlar azmış kimi evə gətirib öpüşür. Afərin sənə Ülkər, milyon dəfə afərin. Mübahisə etmək istəmirdim, ancaq onun əsəbi mənə də keçmişdi və özümü saxlaya bilmədim. Birincisi oğlanlar yox, oğlan. İkincisi də biraz əvvəl üç qadınla yataq maceralarından danışan sən idin. Onda heç mən belə təpki göstərmədim. İndi nə olub ki, bir dəfə öpüşməyimə görə mənə əxlaqsız kimi görürsən? Mən əxlaqsız deyiləm. Xahiş edirəm məni öz mələkənə dəyişik salma. Öz əməlini mənimki ilə bir tutusan, Amir elə heyrətləndi ki, yalnız ibtidai bir insan yerin kürə şəklində olduğuna işdən də belə heyrətlənə bilərdi. Mən sənə danışdıqlarımı hər yerdə hər kəsə danışa bilərəm və kimsə məni qınamaz. Amma görsən nə edəmsən? Namusunu ləkələdiyin atan ya qardaşların bundan xəbər tutsalar, nə hala düşəcəklərini təsəvvür edirsən? Doğru sözə nə deyəsən? Bizim toplumda həqiqətən heç kəs Amirin əməllərinə irad bildirməzdi. Gənc, subay oğlandı, gəzib kefini çəkib deyərək söhbətini üstündən keçərdilər. Lakin mən qızam axı, ikinci sort insan məxluqu. Gərək atamın, qardaşlarımın, xalam oğlanlarının, bütün nəslimin, hələ üstəlik nə vaxtsa qarşına çıxacaq Amir bəyin adını, namusunu gözləyərək sənanla o qələtləri eləməyəydim. Bir də deyirəm, dedim. Mən əxlaqsızlıq etməmişəm. Onu sevirdim və ya hislərimi düzgün anlamadığım üçün sevdiyimi zənn edirdim. O da məni yalancı sevgisinə bilə evlənəcəyimizə inandırmışdı. Mən böyük səhv etmişəm, bunu qəbul edirəm və peşmanam. Amma bir daha xahiş edirəm, mənə əxlaqsız demə. Yaxşı, yaxşı, sus. Amir bunu deyib maşını işə saldı və yola düşdük. Məhəlləmizin girişinə çatan kimi danışmadıq. Yalnız mən qapını açıb yerə inəndə Amir sağ əlini mənə uzatdı. Telefonunu ver. Nə? Onun istəyini dərhal anlaya bilmədim. Telefonunu ver, sabah qaytaracam, dedi. Əvvəl mən öz şəxsi telefonumu sənə niyə verməliyəm deyə qəti etiraz etmək istədim, ancaq tez də düşündüm ki, onu anlamaq lazımdır. Sevdiyi qızın keçmişdə də olsa ya da oğlanla münasibətini öyrənən birinin buna laqeyd qalması və ya dərhal anlayışlı qarşılaması mümkün deyildi. Həm də sananla olan WhatsApp yazışmalarımızı silmişdim. Telefonumda mənə Amirin qarşısında yenidən baş aşağı edəcək bir bəlgənin olduğunu düşünmürdüm. Oğlanın əli hələ havada qalmışdı. Münasibətimizi daha da gərginləşdirməmək üçün telefonumu çantamdan çıxararaq ona verdim və sağollaşmadan üzümü çevirib evə doğru addımladım.